olmasa, sən bu kağız parçasını oxuyanda bəlkə də mən bu dünyada olmayacağım. Mən var gücümlə çalışdım ki, ananın vəsiyyətini yerinə yetirim. Yerin tutacak Əvəzəli dayı. Dedim mi? Dedir kızım, dedir. Bəli, Allah köməyim. Ayten, Hacı Qabuldan yeni gelmiş Ayten. Zəhmət olmasa, benim əməkdaşım. Və budur. Nənəsiylə babasına uzun illər sonra qovuşur. Necə ifadə edeyim hisslərimi. Qohum olmadın, qəddar oldun mənə. Və sujet gedə-gedə Xuraman mənim qulağıma deyir ki, sən böyük günaha batdın. Gəl, bura gəl. Alın uşağı qoyun sığınə, daha qalsın dövrə çatıram. Mən elə bir abrəsəm. Uşağa Fəridənin baxmasına icazə verirsən mi? Əlbəttə, mən Fəridə icazə verirəm. Eşidirsiniz mi? Bravo. Eşitdiniz mi? Oğluna yardım edəcəyik. Sən də böyüklük etdin. Çox sağ ol. Bir atanın arzusunu da təsir dairəsi yerinə... Bu, həqiqətən də mənim üçün böyük uğurdur. Təşəkkür edirəm. Ana vəsiyyəti yerinə yetdi. Təsir dairəsi. Çox sağ ol. Xoş gördük. Ramazan ayının 5-ci günüdür. Allahım oruclarınızı qəbul etsin, dualarınızı qəbul etsin. İlahi amin. Və həqiqətən də dünən gecə mən çox rahat yatdım. Fərqli rahatlıq idi bu. Çünki bir ruhu şad etmişdik. Firadənin ruhu şad idi. Evladı təhlükəli bildiyi yerdən alınıb, öz bacısına verildi. Bunu qanuni yollarıyla təbii ki etdik. Rami müəllimə sonsuz təşəkkür edirəm bu işdə bizə göstərdiyi dəstəyə görə. Və elə rahatça bu gecədə yataram artıq deyirdim ki, dedilər ki, yox, tələsmə. Bundan da dəhşətli bir həyat hekayəsi var. Bunu da həll etmək lazımdır. Dedim, gəlsinlər, xoş gəlsinlər. Biz çalışacağıq ki, bu işi də xoş tonlarla bitirə bilirsiniz ki, həftə sonu belə biz Qubaya yollandıq və istədik ki, yenə də bir ananın sızlayan yarasına su sərpək. Amma bu bizdə nə dərəcədə alındı, bunu bir qədər sonra artıq sizinlə birlikdə bölüşəcəyik. İstəyirəm, Magiya artıq gözü yaşlıdır. Magiya, görək nə edəcəyik, bala? Mən
sözün açığı gördüklerim karşısında ne təəccübümü, ne de təəssüfümü gizletmirəm. Bir qədər sonra ne baş verdi tamaşaçı hamısını görəcək. Ama gəlin, hoş gəlmisiniz Sabir. Bugün çalışacağız ki, dünən burada yaşanan məqam vardı. Məncə siz bir daha gördünüz ki, haq nazilə bilər. Haq nazilər. Ama haq üzülməz. İnanıram ki, sizin de haqqınızı bərpa edə biləcəyik. Keçin, əyləşin. Kimlə gəlmişsiniz? Ana gəlib mi? Gəlsin. Aprel ayının 5-ci günüdür, Ramazanın 4-cü günüdür. Mən az önce 5-ci günü dedim. Keçin, əyləşin anam. Hoş geldiniz. Bu ana dünən mənə dedi ki, bala, mən gecələri rahat yata bilmirəm. Çünki mənim nəvəm məndən imdad istəyir. Lalənin valideynlərini də dəvət etmək istəyirəm bura və qonaqlarımızı təqdim edək, müzakirələrə başlayaq. 13 yaşlı Zeynəbin dayısı fəryad eləyir. Ayın 18-i mənə zəng elib ağlaya-ağlaya, dayı, məni buradan xilas et. Bacılarının yadigarı ögey ana ümidinə qalıb. Dayının Zeynəblə bağlı istəyi gerçəkləşəcəkmi? Birazdan. Mən istəyirəm qonaqlarımızı təqdim edim. Respublikamızın əməkdar artisti Sevinç Sarıyeva bizimlə birlikdədir. Xoş gəldiniz. Xanımlardan başlayaq. Həmkarım aparıcı Mətanət Əlviyeciyeva buradadır. Xoş gəldiniz. Hüquqşünasımız Mehriban xanım Əhmədova. Xoş gəldiniz. Daha sonra Yeni Həyat Humanitar və Sosial Dayaqşıdırma Birliyinin sədri Nailə xanım İsmailova bizimlədir. Xoş gəldiniz. Və gastroenterolog hepatologumuz Nazlı Qasımova. Xoş gəldiniz deyirəm hər birinizə. Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri psixologumuz Elnur Rüstəmov. Xoş gəlmisiniz Elnur müəllim. Vəkilimiz Ramil Rüstəmov, siz də xoş gəldiniz. Endokrinologumuz Rövşən Həsənov bizimlə birlikdədir. Xoş gəldiniz. Və bizim həmkarımız, aktyor, dostumuz Rüfət Nəzər bizimlə birlikdədir. Xoş gəldiniz hər biriniz. Çəkiliş qrupumuz və ekspertlər Qubada. Biz gəlmişik, ortaq bir dil tapmalı. Siz imkan vermirsiniz ki, kişi ağzını açsın, bircə kəlmə söz desin. 7 yaşlı Bahar, Lalə Azərtaşa və psixolog Elnur Rüstəmova nə dedi? Başqa kimsə var evdə? Bəs magiya bu dəfə qızına qovuşa bildi mi? Bahar, yadanıya Bahar, gəl. Birazdan. Amma Mətanətin çəkilişləri olduğu üçün bizə qoşula bilmədi. Mətanət, gördüklərimiz həqiqətən, yenə deyirəm, çox təəssüf edici idi. Çünki biz gedəndə planlar başqaydı. Amma qarşılaşdığımız məqam başqa olduğu üçün və yanımda da işinin mütəxəssisi Elnur Rüstəmi vardı. Qulaq asmaq məcburiyyətində qaldıq. Çünki o, mən gedişatı düşünürdümsə, o mənimlə yanaşı psixoloji məqamları nəzərə alırdı. Burada durmalıyıq, burada davam etməliyik deyə. Və təbii ki, bizə də uşağın səhhəti hər şeydən önəmli olduğu üçün biz əli dolu mu, əli boş mu geri döndük, bir qədər sonra tamaşaçılara təqdim edəcəyik. Amma ilk öncə istəyirəm Lalə ilə bağlı yenə də müraciət edək. Dünən bir ana evladını 2 aydır torpağa tapşırmış bir ana burada mən artıq qara geyməyəcəm dedi. Çünki nəvəm gəldi, biz yastan çıxdıq dedi. Mən istəyirəm ki, Lalənin anası da bu qara paltarları əynindən çıxarsın. Balası sağlamlığına qovuşsun. Baxın, ən gözəl aydayıq. 11 ayın sultanı Ramazan gəlib. Hər kəs oruclar tutur, dualar edir. Allah qəbul etsin. Amma tuta bilməyənlər var. Əvəzində nə isə bir xeyirxah iş görmək istər. Mən buradan bir daha müraciət edirəm. Bundan gözəl savab var mı ümumiyyətlə? Bundan gözəl xeyir iş var mı ümumiyyətlə? Bir ananın göz yaşını silmək, bir anıya ümid vermək, bir ananın hər sabah balasının günəş kimi doğmasına nail olmaq, bundan gözəl hiss savab yoxdur. Mən çox xahiş edirəm. Biz 16 min pula ehtiyac duyuruq və bir qədər sonra rəqəmi açıqlayacağım. Böyük bir qismi toplanılıb. Əgər siz, dəyərli izləyicilərimiz, bugün bizə yardım etsəniz, biz bu ailəni bugün buradan şad xəbərlə yola sala bilərik və mən sizə güvənirəm.
Studiyaya gələndə əməkdaşlarımıza da dedim, rahatlıqla gedirəm. Məncə biz bugün bu məbləği toplayacağıq dedim, sizə güvəndim dedim. Xahiş edirəm, kimin nə imkanı varsa bu karta yükləsin. Buyur, anam, buyur. Uşaqlarımızda, başta siz olmaqla Lalə xanım. Dünəndən bəri Lalənin ayağı əli şişir, diyarına su yığılır. Vəziyyəti yaxşı deyil. Azərbaycan xalqından xahiş edirəm, yalvarıram. Lalənin vəziyyəti yaxşı deyil. Ona kömək olasınız. Bir də onu demək istəyirəm ki, kimin o kartda bir manat belə zəhməti varsa, Allah əvəzini versin, Allah kömək olsun hər kəsin. Yalvarıram hər kəsdən, mənim qızıma kömək olun. Reyləmiş çalıb, dərdim vardır, yenilərim. Böyle emreylemiş çalıp derdim vardır yenileri. Ben bu dağın acıyım ne tatlı. Elçin kişi həm Lalənin atasıdır, həm də Laləyə donor olacaq şəxsdir. Ata öz böyrəyini balasına verəcək. Amma təbii ki, maddi vəsaiti, yardımı bugün toplasaq. Ananın dediklərini eşitdiniz. Lalə dünən və bugün bizim aramızda yoxdur. Hansı ki, ilk gün bizimlə birlikdədir. Çünki səhhəti pisləşib, vəziyyəti ağırdır. Bəzi məqamlarda bəlkə gecikməyi bağışlamaq olar. Amma bu məqamda biz gecikə bilmərik. Bugün belə geciksək, sabah bizim üçün daha böyük itki ilə nəticələnə bilər. Ona görə bir daha buradan müraciət edirəm. Onlar... Acı yaşayırlar, o qədər də rahat müraciət edə bilmirlər. Mən ananın da yerinə, atanın da yerinə, onun qardaşının yerinə, Lalənin 4 yaşlı balası yerinə, elə adaşım Lalə yerinə, hər kəsdən bir daha yardım istəyirəm, çox xahiş edirəm. Bugün bu məbləği tamamlayaq, dama-dama göl olacaq. Kimin nəyə imkanı çatırsa, buyur Mətanət, əlbəttə. Təsir dairəsinə dəfələrlə gələndə elə hadisələrlə burada rastlaşıram ki, ay, ərim məni döydü, ay, filan kəs, ərim başqası ilə qoşuldu, getdi, nə bilim nə. O dərd deyil, dərd bax budur. Ana, ata oturub imdad diləyir evladı üçün. Mən bu xanımı burada görəndə tanımadım. Çünki biz bir dəfə çəkilişə getmişdik, nə bilim, haradasa bir 7-8 il əvvəl Qazağa gedirdik, qatarda getdik və bu gözəl xanım tam fərqli formada idi, bələdçi idi orada. Və yaxınlaşıb deyəndə ki, Mətanət, məni tanıdım, dedim, yox. Halbuki sima heç vaxt mənim yadımdan çıxmaz. Və görün, balanın dərdi ananın nə cür belini büküldü. Çöktürər, əlbəttə. Heç vaxt bükülməsin beliniz. Mən inanıram ki, bugün nəsə baş verəcək. Lalə çox əminliklə dedi və ataya halal olsun. Ata öz böyrəyini verir qızına. Valla, halaldır sizə. Atalar var ki, heç qızının harada olduğunu bilmir. Lalə xanım, siz çox gözəl dediniz. Elə insanlar var, mübarək Ramazan ayıdır, çox gözəl ayıdır. 11 ayın sultanıdır. Biz bunu dəfələrlə deyirik, vurğuluyuruq. Baxın, insanlar var ki, səhhəti ilə bağlı, hansısa bir problemlərlə bağlı oruç tuta bilmirlər. Gəlin bugünkü o iftar pulumuzu iftara verən o iftar pulumuzu köçürdək bu karta. Kim ki tuta bilmir, o iftara nə yiyəcəyik biz, nə qədər o məbləq xərcləyəcəkdik, o iftarın pulunu suvab, o da sizə suvab kimi yazılsın, keçirdək. Mən inanıram ki, onu eləsələr, bugün biz bunu bağlayarıq. İnşallah. Mən də çox böyük ümid bəsləyirəm bugün bu məbləği yığacağımıza və mən onu demək istəyirəm ki, əslində Mətanət dedi ki, çox yaxşı, fərqli, gümrah bir vəziyyətdə görüb xanımı. İnşallah yenə eynisi vəziyyətdə biz onu eynisi ilə görə biləcək, amma mən bu məbləği yığım, inşallah biz əməliyyat etdirək, Lalə sağlığına, səhətinə qovuşsun, xanımın özün dəvət edəcəm. Çünki yenə deyirəm, bu qadının gözünün gördüklərini mən düşmənimə belə arzulamıram. Bu qadının həyat hekayəsi o qədər acı, ağrılı, bilmirəm, yəni bir insanın belini bükə biləcək nələr varsa, bu qadının gözünün önündə baş verib, bu qadın bunu ruhu ilə yaşayıb. Amma bir tək evlad acısı yaşamasın. İnanıram ki, Lalə əməliyyat olunduğu gün öncə yaşadıqlarını da unudar o.
Və biz sizin o məndən istəyinizə söz verirəm, yardım edəcəm. Bəlkə biz orada da hansısa müsbət notlara köklənəcəyik sonda. Amma bugün bizim qarşımızda duran ilk missiya Lalə üçün əməliyyat pulunu toplamaq və Laləni əməliyyata göndərməkdir. Elçin kişi, buyurun. Salamlayıram, müsbət salamlayıram. Əleykümə. Mən Azərbaycan xalqımın xahiş edirəm ki, mənim qızım Laləyə köməkçilik edirsiniz. İmkanlı şəxslərdən xahiş edirəm. Kimin nə qurbindən satır? 1 manat, 2 manat, 3 manat, 5 manat. Çünki mən özüm donoram. Qızımın, mən öz böyrəyimi qızıma verirəm. Artıq dərəcədə xahiş edirəm. İmkanlı şəxslərdən xahiş edirəm. Artıq dərəcədə. Mənim qızıma kömək olun. Ruhumda sızır, ruhumda sızır. Anam həmişə deyərdi ki, Allah mənim cənazəmi evlatlarımın çiynində aparsın. Sözün doğrusu uşaq vaxtı o qədər pis olurdum ki, anam o söz deyəndə ki, axı, niyə mənim anam ölmək istəyir ki? Çox pis təsir eləyirdi, amma böyüdükcə, yaşa dolduqca, öz evladımız olandan sonra başa düşürsən ki, anam nə demək istəyirmiş? Yəni, Allah mənə evlad acısı göstərməsin. Şükür Allaha göstərmədi, amma başqa hadisələr oldu, hamımızın həyatında olan başqa şeylər oldu. O da təbii ki, acı şeylərdir. Amma mən heç bir anaya evlad acısı yaşamağı istəmirəm yaşasınlar. Dünən mən bir tədbirdə oldum, şəhid analarını gördüm. Şəhidlərimizə Allah rəhmət eləsin. Onlar bizim qürur mənbəyimizdir. Onlarla biz qürur duyuruq. 44 günlük müharibədə biz necə qısa müddətdə qələbə qazandıq. Bütün dünya bizdən danışır. Amma yenə də içim onlar üçün acıdır ki, hər biri evlad itiribdir. Hətta onlardan bəziləri sizə salam da göndərdi. Evində də olduğunuz insanlar olubdur. Onların ilində iştirak etdiyiniz insanlar da olub. Mən bu xanıma, bu anamıza Lalənin acısını yaşatmağını heç istəmirəm. İnanın ki, o qədər içdən dua edirəm ki, dünən efirdə olmasam da, amma efirə hər gün gəlməyəndə də baxıram. Doğrudan da mən sizi o qədər gözəl başa düşürəm ki, Allah sizə acı yaşatmasın. Ataya da çox təşəkkür edirəm ki, belə atalarımız var. Bayaq dedi Mətanət xanım, doğrudan da həqiqətən də belə ataları görəndə deyirəm şükür sənə ilahi, biz həmişə pisdən danışırıqsa, qoy yaxşıları da görək, bir onlarla da biz fəxr eləyək. Mən də müraciət eləyirəm xalqımıza, mən xalqımıza həmişə inanmışam və bugün də inanıram ki, onlar bizi namüt qoymayacaqlar, inşallah. Təşəkkür edirəm, Nailə xanım. Telefon mənim qarşımdadır və bizim müraciətlər və fasiləsiz olaraq yatan məbləğlər var. Təşəkkür edirəm, birdən tutmuş, bu dəqiqədə kimsə 200 manat qoydu. Hər birinə çox təşəkkür edirəm və yenə deyirəm, baxın, hərəmiz... Bircə manat, kim ki bizi izləyir, hərəmiz imkan daxilində, təbii ki demirəm boğazınızdan, balanızın boğazından kəsin. Amma kimin imkanı çatırsa, bircə manat olsa belə qoysaz, biz bu günü bu məbləği yekunlaşdırmış olacağıq. Buna adım qədər əminəm, çünki məbləğ artıq mənim gözlərimi sevindirir. Mən istəyirəm o ananın ürəyi də sevinsin, amma bunun üçün ehtiyac var. Bunun üçün... Bizim bir az da məbləğə ehtiyacımız var. Özüm açıqlamaq istəmirəm. Yatızdırın və mən reklam fasiləsindən qaydanda artıq məbləğ bitdi deyim. Əgər bu sürətlə, baxın, yenə deyirəm, yəqin ki, telefonun səsi eşidilir, titrəyişdədir çünki. Hətta deyirlər, mikrofona da düşür. Görürsünüz ki, fasiləsiz olaraq pul yatır. Çox xahiş edirəm, davam edək. Məncə, baxın, eyni bu gedişlə getsək, 15 dəqiqəyə belə məbləği bitirmiş ola bilərik, inşallah. Və mən Sabirlə anasını salamlamaq istəyirəm. Anam, xoş gəldin. Allah balanıza rəhmət eləsin. Bizə danışın, nədən dünyasını dəyişdi? İlk öncə mən də bütün studiyada oturan tamaşaçıları, müsifləri salamlayıram. Sən də bizi qəbul elədiyin üçün sənə minnətdarlığımı bildirirəm, mənim gözəl qızım. Mənim uşağım 8 ildə dünyasını dəyişib. Allah rəhmət eləsin. Elə o dünyasını dəyişən gündən o uşağı mən saxlamışam. 5 yaşına qədər saxladım. 6 yaşın içində idi. Bakıda gəlinimin qardaşının toyu idi. Orada uşağı atası
necə yollansa dal qapıdan, hardan uşağı götürüb çıxıb gedir. Belə qaldıq axtara-axtara, xəbər verdilər ki, bəs Nicat uşağı götdü, çıxdı. Sizə demədən? Bizə demədən. Uşağı uşaqları... sanki oğurluyurlar, belə çıxır. Hə, bizə demədən. Sonra uşaqlar uşağı axtarır. Deyirlər, müəllim, diqqətlə qulaq asın. Deyirlər ki, uşağı atası apardı, Nicat apardı uşağı. Nəysə, bunu ilə də barışıram. Gəlirəm evdə, biraz otururam, ağlayıram, neynirəm. Deyirəm ki, uşaqlara aparıb-aparıb da atasıdır. Qoyun, bacıdır. Hazırlığa gedəcək, bu il 6 yaşına girib. Hazırlığa gedəcək, qoy orada oxuyar, biz də köməkli eləyərik yenə. Bu Milvanla mənim balam, uşaq hazırlığa gedir, 3 il oxudu. 4-cü ili yenə bizə zəng elədi ki, Sabir, gəl uşağı apar. Bəs mən Moskvaya gedirəm. Evlənib də. Evlənib də bir uşaq da o biri qadından. Bəs dedi, yoldaşımı anası gilə göndərirəm. Gəl Zeynəbi də sən apar. Sabir getdi Zeynəbi, götürdü, gəldi. Getdi yapardı, qoydu məktəbdə 4-cü sinifə. Bu qışda 4-cü sinifi oxudu Çalbada. Bunu oxuya-oxuya bunun dokument işlərində məktəblə, Bakı ilə, Çalba məktəbi arasında nə isə bütün dokumentlərin hazır elədi, qəbul oldu Çalba məktəbində. Bir ildə bu uşaq oxudu yenə mənim yanımda. 6 il elə bir ki, bu uşağa mən baxdım, gəlinim baxdı, saxladım, öz balamdır da. Bütün hamı fikirləşsin ki, bir övlad itirən ana nə tər olar. Mənim günüm ağlamaqla, hər o uşağa baxanda sözün düzü onu da... Sözün düzü o uşağı da niyə görə razı oldum ki, atasında qalsın? O uşaq məni ilə yatıb dururdu, səhərəcən yatmırdı. O hər ay çıxanda deyirdi ki, nənə, mamam o da gedir orada. O gözləyirdi ki, tələsirdi ki, ay baba çıxsın, mənim mamam Allahın yanındadır. Rəhmətli bacımız da budur, həqiqətən də. Hə. Uşaq bu Milvandan çox ağlayırdı gecələri, gündüzləri. Nəysə, uşağı elə bil ki, ata gəldi Moskvadan. Gələn kimi yenə dedi ki, uşağı verin, aparıram. Yenə razılaşdıq. Uşağı verdi, gəldi yenə. 5-ci sinifi, 5-i oxudu da Bakıda. Yenə 5-i oxudu, Yasamal rayonundadılar. Bu uşaq elə orada olan gündən işgəncə olub. Balaca olub, ağlı kəsməyib, deyə bilməyib dərdin. Uşaq gəlirdi kəndə, yalvarırdı. Onun vaxtı çatanda ki, Bakıya gedəcək. Dinlənə qurban olun, məni aparmasınlar. Anam, orada kimlər qalır? Kim tərəfindən işgəncə? O biri babası da mı oradadır, nənəsi də mi? Yoxsa sadəcə ögey anadır və... Ögey ana da oradadır. Bir bibi, 3 uşağı, bir ailəsi də o evdədir. Bir bibisi də var idi, o çıxıb oradan. Necə düşünürsünüz, işgəncəni kim edir? Elə bir subut var mı sizdə ki, işgəncə verir ona? İşgəncə başıva dönüm. Elə bir ki, uşaq demirdi bıçağacın, ağlı kəsmirdi, balacıydı. Bax, bir şey soruşum, ana. Dediniz ki, Rusiyadan gələndən sonra sizin yanınızda qalırdı, gəldi uşağı götürdü. Neçənci ilə təsadüf edirdi? Hansı ili? Axırıncı dəfə Rusiyadan Nicat Yeznəniz gələndə uşağı neçənci ildə apardı? 19-da. Onda neçədə oxuyurdu? 4-də. Məktəbə qoydu Nicat onu. Amma Bakıda qoyub deyir. İndi hal-hazırda oxuyur. Uşaq məktəbə gedir. Elə bil ki, onun prosesi də çox getdi. Yenə onun dokumentin oradan buraya köçürdüncən uşaq bir il qaldı havada. Məcburiyyət güclə o elə belə getdi, gəldi, adı olmadı. Bir də bir şey soruşum, anam. Bax, dediniz, mənim yanıma gələndə kəndə uşaq, atası götürmək istəyəndə sizə deyirdi ki, qoymuyum məni aparıb. İşgəncə verəcəyiniz. Bəs ki, onunla bağlı bir hərəkət eləmirdiniz, bir müvafiq orqanlara müraciət eləmirdiniz. Ata vermirdi başvə dönüm. Bəs bilə-bilə ki, işgəncə verilməyə gedir. Ata vermirdi. Nə suskunluq göstərdiniz? Yalvarırdım ki, Nicat, qoy qalsın burada, qoy oxusun burada, biz baxaq. Anam,
Siz Nicat kimi indi biz tanımırıq, bu iddia da deyirsiniz. Nicat uşağın kimi əgər uşağı işkəncəyə məruz qoyan bir insana, uşağı siz verirsiniz biz, və bilirsiniz ki, işkəncəyə məruz qalacaq. Bu nədir biz doğru? Nicatdan da, onda o qədər Sabir, indi sizə söz verəcəm. Biz Nicatdan da, onun ailəsindən də sözü gedən xanımından da telefon zəngi gözləyirik. Təbii ki, burada səsləndirilən iddialardır. Nə dərəcədə gerçək olduğunu bilmək istəyirik. Əgər eynən əvəzəli kişiyə dediyimizsə də deyəcəm, əgər zərrə haqlısınızsa, o uşağın həyatına orada zərrə təhdid varsa, əmin olasınız ki, o uşaq da alınıb sizə veriləcək İndi... bir araşdırmadan sonra. Biz reklam fasiləsinə ayrılırıq. Bir də kartı xahiş edirəm, ekranlara gətirin. Bu kartdır bizim yardım istədiyimiz. Mən çox istəyirəm ki, qısa bir zamanda biz məbləği yekunlaşdırmış olaq. Reklam fasiləsinə geri dönürük. Siz isə bacardığınız qədər məbləğ yatızdırın. Fasilədən sonra yenə də birlikdəyik. Çəkiliş qrupumuz və ekspertlər Qubada. Biz gəlmişik, ortaq bir dil tapmalı. Siz imkan vermirsiniz ki, kişi ağzını açsın, bircə kəlmə söz desin. 7 yaşlı Bahar, Lalə Azərtaşa və psixoloq Elnur Rüstəmova nə dedi? Başqa kimsə var evdə? Bəs magiya bu dəfə qızına qovuşa bildimi? Bahar, gəl danaya, Bahar, gəl. Birazdan. Bugünə kimi heç bir təxminim məni yanıltmayıb. Mən ayağa duracağım və bu bitdi. Məbləği açıqlayacağım. Gəl, gəl. Gəl bir yerdə baxaq, gəl. Mən necə yox deyə bilərəm bu sözə? Hə, Elnur müəllim? Gözlərimiz yaşardı, Lalə xanım. İstəyirəm bir məbləği gətirim. Bizə 16 min lazım. Allahım, mənə imkan vermədilərsə. Yox, yox, yox. O, mən müəyyən məbləq qalmışdı. İstəyirdim deyim ki, bu qədər qalıb, bunu da mən bağlamaq istəyirəm. Kran hardadır bizdə? Yaxından rəqəmi götürsün. Bizə 16 min lazım idi. Və beləliklə 15.937 manat. Demək olar ki, məbləğ bağlanıb. Üstü də hər dədirsə çox az qaldı mənə. Mən bağladım və bitdi. Və bitdi. Sizi təbrik edirəm. Gözünüz aydın olsun. Allah eləsin. Allah eləsin. Mən tanımıram bura məbləğ yatıranları. Hərə bir evdə oturdu. Hərə ürəyinin səsinə qulaq astı, telefonu əlinə aldı və bura məbləğ yatırdı. Hər kimdir bunu edən, hər kimdir yaxşılığı özünə peşə seçən, onların hamısına buradan təşəkkür edirəm. Mən həmişə fərqli təşəkkür edərdim, amma bu dəfə Allah qəbul etsin deyirəm. Çünki biz dedik ki, bu ay xətrinə qoyun, Lalə üçün qoyun. Oruç tuta bilmirsinizsə, onun əvəzinə qoyun. Ona görə mən deyirəm ki, Allah qəbul etsin hər birinizə. Çox təşəkkür edirəm. Və beləliklə, təsir dairəsi bir ananın belə gözünün yaşını silmiş oldu. Allahım, bundan sonraki etapları da inşallah. Amma baxın, 16 min tamam olacaq mənə qoymurlar ki, mən bir gül dəstəsi alıb Laləni xəstəxanadan çıxararam artıq. İmkan vermədilər ki, mən də tamamlayım və bəli, məbləğ bitmişdir artıq, tamamlanıb. 16 min pulumuz var bizim kartda və inşallah bundan sonraki ikinci çətin mərhələ Mircəlal Kazıminin artıq çiyinlərinə düşür, öhdəsinə düşür. Amma burada da içimdə çox qəribə bir rahatlıq var. Çünki söhbət Mircəlal Kazımidən gedir. Yəni adamın əməliyyatlarını biz görmüşük. Adam sahəsinin güclüsüdür, öndə gedənidir. Ona görə də
Biz Laləni sizinle birlikte yine derim. Ben artık bir çeleng alacağım. Biz birlikte gidip onu hastanadan çıxaracağız. Gözünüz aydın olsun. Bundan güzel söz tanımıram ben. Gedin ve inşallah səhər məbləği çıxarıb size təqdim edəcəyik. Bir daha teşekkür ederim herkese. Demek siz deyəndə açığı da bak ne kadar burada yardımlar olub, o menden de asılı değil. Açığı bizim doğrudan xalqımız qadir bilen xalqdır, yardım sever xalqdır. Siz mənə icazə versiniz bayağı durdum, mən xalqımı ayaq üstü alqışlayayım, sağ olsunlar. Çünkü orada doğrudan da ananın uşağı Türkiye'de idi, ata donordu, ana narahat kardeş. Yaşasın, sağ olsun bizim xalqımıza. Böyle destek oldu. Yine de birliğimiz qələbə çaldı. Yine de gücümüzü birliğimizle biz paylaşmağı da, sevməyi de, yardımlaşmağı da bacaran insanları mən de ona göre ayakta təqdim etdim. Bax, Elnur müəllim de ayakta alqışladı. Her birinizə sonsuz teşekkür ederim. Çünkü hamınızın payı var burada. Ve ben həmişə deyirəm, söhbət təkcə manat belə olsa bura yatırmaqdan getmir. Burada dualar da var. Nəneler, babalar var. Qoca, yaşlı nənə, baba evde oturublar. Deyirlər, ay Allah, o balıya kömək ol. Bax, sizin de elinizden öpürəm. Allah'ım sizin dualarınızı da kabul etmiş oldu. Bir daha herkese teşekkür ederim. Təsir dairəsinə isə xüsusi minnətdarım. Sağ olun, var olsun. Gəlin. Çekiliş grupumuz ve ekspertler Quba'da. Biz gelmişik, ortak bir dil tapmağa. Siz imkan vermişsiniz ki kişi ağzını açsın, bircə kəlmə söz desin. 7 yaşlı Bahar, Lalə Azərtaşa ve psixolog Elnur Rüstəmova ne dedi? Başka kimse var evde. Bəs Magiya bu dəfə kızına qovuşa bildi mi? Bahar, gel danaya Bahar, gel. Birazdan. Yeryüzündeki en büyük sabab dedik. Bir ananı gözü yaşlı koymak da en büyük günahdır. En büyük günahdır. Ve ondan da daha dehşetli günah. Çünkü bu mənzərəni bizim kameramız, mən Elnur müəllim ve Ramil müəllim bu mənzərənin şahidi olub. Bir uşağı bugünə salmaq isə en dehşetli günahdır. Burada isə kimdir bu günahda payı olanlar? Onları da bir qədər sonra özümüz açıqlayacağıq buradan. Və yenə qayıdaq sizin məsələyə, İradə xanım. Çünki realdırsa burada böyük bir narahatlığım var. Uşaq təhlükədədir. Amma siz bizə çox xahiş edirəm. Faklarla danışın. Siz bizə, mən 3 dəfə sual verdim ki, şiddəti göstərən kimdir? Kimdən şübhə edirsiniz? Uşağın dediklərindən nə anladınız? Bizə bunları bir çatdırın, zəhmət olmasa. Çox sağ olun, Lalə xanım. Mən də hər kəsi salamlayıram. Deməli, Lalə xanım, mən ümumiyyətlə bacı-qardaş vurğunuyam. Mən ölürəm bacım-qardaşımdan ötürü. Nə gözəl. Yəni, Allaha and olsun, qardaş türk müğənnisi var idi, Adnan Şənsəs deyir, erkəklər ağlamaz. Amma mən bacımın, qardaşımın günün görəndə İstər istəməz, mən balacalığımdan küçələrdə göyərti sata-sata evimizə çörək alıb aparmışam. Müşfiq qəsəbəsində çörək otritində durmuşam ki, mənim evdə kətdə bacılarım var. Bunu bizim bütün kəndimiz də bilir. Amma bugün mənim qardaşım Əlildir. Qardaşım 4 il 8 ay könüllü döyüşüb Qarabağ Əlildir. Əli ayağı yoxdur, amma baxıram ki, bu kişidir da, öhdəsindən gəlir. Amma mənim o gənc bacımı, gözəl bacımı, onun cehizini de alıp aparmışam, toyunu da mən eləmişəm, evinə bəzəyə qədər aparıb bəzəmişəm, hətta dəfinin də mən eləmişəm. Nicatın bir qohum əqrəbəsi qapını açmadılar ki, Nurani niyə xəstələndi? Nurani siz top kimi gəlin vermişdiniz də bizə. Nurani niyə xəstələndi ki? Gücünən aldılar, 4 ay biz onlara yox dedik. Göyçayın Yekəxana kəndinə soruşdum, dedim bunlar necə adamdır, dedilər gedin də. Amma o arvadın, indi Amilə xanımı, Nicatın anasını deyəcəm, deyəcəksiniz. Amma bu tərəfə inananda, bu tərəfə də inanaq ki, bu cadugərlik elmi var, onun dalınca düşənlər var. Bu arvad o qədər cadugər idi ki, hətta o küçədə alver eləyəndə hökumət nümayəndələrini belə susdururdu ki, onun polkasını dağıtmasınlar.
O məndən onu elə aldı. Vallahi Allah'a and olsun. İndi bugün... Bilmirəm, müəllim, indi deyiləndə... Allah şeytanın müəllidir. Ona inanmaq özü günahdır. Bilirsiniz, uşaq ayın 18-i axırıncı... Uşaq gəlirdi, bizə ağlayırdı. Deyirdim ki, Zeynəb, Bakıdır, başva dönüm, məktəbdir, get, oxu. Həmişə də deyəndə Nicata ki, Zeynəbi ver mənə, deyir ki, hazırlığa gedir. Amma özündən soruşdum, Zeynəb dedi, mən hazırlığa getməmişəm. Nicat Bakıda yaşayır. Bəli, Bakıda yaşayır. Ayın 18-i 2:34 idi, saat günorta vaxtı. Zeynəb mənə zəng eləyib. Mart ayının 18-i. Bəli, mart ayının 18-i. Birdən ağlıma düşdü ki, qoy bu uşağın səsin yazım da. Dayı, məni buradan götür, mənə ağır sözlər deyirlər. Kim? Hətta Nicatın bibisinə səs attım, Göyçaydakı bibisinə ki, ay Firuzə bibi, bəs belədir. Deyir, bala, telefonda səs yazıları var. Deyir, Zeynəb buradan gedəndə gözünün yaşın lobya kimi tökürdü. Deyir, mənə deyir ki, analığım, sən bu sözü kimə desin, səni döyərəm. Məni deyir, atam evdə olmayanda oxlovla döyürdü. Aha. Aydındır mənə. Buyurun, buyurun. Ayaq mənani ilə söhbət edəndə mən elə əvvələ birinci o bizim laləmizə görə köməkli eləyən bütün xalqımıza təşəkkür eləyirəm. Sonra da ki, mən xanımla söhbət eləyəndə bir neçə dənə belə açıqlamar elədim. Mən də bilirəm ki, mən bu nəsildə kötü, mən Kəlba kəndində çox toyda olmuşam Şamaxıda. Bu nəsili kökü gözəl tanıram. Mən bilirəm ki, bunlar elə bir nəsil kökdürlər ki, bunlarda şəhər, böhtan, yalan yoxdur. Çünki dedilər, bir üç nəfər adam dedilər, mən tanıdım orada. Amma mən sizə bir söz deyim, mən ümumiyyətlə tək bunlar üçün demirəm. Ümumiyyətlə, indi bayaq da deyirəm. İndiki analar, oğlanlarımız ümumiyyətlə, mən müraciət edirəm buradan oğlanlara. Qadını alırlar, aparırlar, elə bil ki, anaya qulluqçu üçün. Qadın qulluqçu deyil. Valla, indi düz deyir ya, Azərbaycan xanımı güclüdür. Hatta nə qədər güc axı tükənir sizə, qurban olum. Güc tükənir, ey tükənir. Mən qaynənəni yenə də deyirəm, qaynənə başımızın tacıdır, məsələn, ana başımızın... Senin xan qalıb mı elə qadınlar? Var, elə qadınlar var. Çünki bilirsiniz problem nədədir? Problem ondadır ki, insanlar ailə quranda ana deyir ki, oğula, mən kimi seçəcəyim, sən də onu alacaqsən. Bax, bizim problemimiz buradan başlayır. Sevən insanlara ayrılırlar. Mən analar tanıyıram ki, bilə-bilə ki, ya qızı, ya oğlu fərq eləmir. Mən burada qız anası, ya oğlan anası nəzərdə tutmuram. Bu hər iki tərəfdə var. Qız tərəfdə də var, oğlan tərəfdə də var. Sevən insanlara ayrılırlar ki, yox, sən onu almayacaqsən, sən mənim qohumumu alacaqsən, sən mənim həm kəndimi alacaqsən. Bax, problem buradadır. Alıb gətirirlər. Tamamilə düzgündür. Oğlu uşağına görə müstəqil deyil. Oğlanların bugün əksəriyyəti müstəqil deyil. Ona görə gətirdiyi gəlini ana əsarətinə və yaxud da əsarətinə qoyur. Çünki o sevib evlənmir. O anası üçün evlənir. Onun sevdiyi insan çoxlarının kənardadır. Çünki həmin oğulların... Sevdiyi insan təəssüflər olsun ki, sevdiyi insan kənardadır, ana alır gətirir. Bu belədir də, gəlin reallıqdan danışaq. Gəlin, niyə biz gizlədik? Yəni, belə deyil. Əksər hallarda belədir. Analar oğlunu evləndirir, bəli, evləndirir oğlunu evə, elə bir ki, siz deyirsiniz. Gəlin, gətirin bir mənə bir stəkan çay tökən olsun. Ay, üzr istəyirəm. Oktay, deyir, niyə evləndirmirsən? Gəlini sən oğlun üçün gətirirsən ki, ailə qurursan sən. Evləndir, gətirsin bir stəkan çay qoysun. Dedim, niyə atamın hambalıdır gəlin mənə çay? Özü mənə gəlib ki? Mətanət, yeri gəlmişkən, Oktay, niyə evləndir? Biz bayaqları Mətanət xanımla müzakirə elədik reklam fasiləsində bir məsələni. Baxın, indi bu qızımız var, Bahar. Bir dənə düşünün, ay cəmad. O uşaq böyüyəndə ümumiyyətcə öz ailəsinə, qurduğu ailəsinə nə cür münasibət göstərəcək? Yəni, getdikcə həmən o səviyyə, münasibət, dəyərlər, milli mentalitet düşüncəsi... Rüfət, o ailəsini bir tabloya köçürüb, o tablo Elnur Rüstəmovun qarşısındadır bu dəqiqə. Bir qədər sonra özə ətraflı məlumat verəcək və sən görəcəksən ki, dediklərində bu həyəcan təbili çalmaqda çox haqlısan. Lala xan, mən istəməzdim, biz məsələləri ümumiləşdirək, yəni bütün evlənənlər qolluqçu gətirir. Şükür, ümumən götürəndə, yəni bugün, dünəndəki 18-20 yaşına qədər qızlar ailə qururdular. Bugün etiraf edək ki, qızlar artıq kariyerə qurandan sonra ailə qururlar. Bugün ailələrdə uşaq sayı azdır, əvvəlki kimi deyil. Bugün evdə görüləcək işin miyası da böyük deyil. Yəni, çünki indiki dövrdən biz 10-20 il bundan əvvəli müqayisə edə bilmərik.
valideynin diktəsi ilə yox, valideynin xeyir duası ilə ailə qurulmalıdır. Valideyn xeyir duası ilə ailə. Və bugün hətta məsləhət də vacib. Övladına əlbəttə, yəni bağlı olan valideynlər var və çoxdurlar bunlar. Tutaq ki, bir oğlu var, bir qızı var və istəyir ki, onun düşdüyü yerdə hər cür şərait olsun, hər cür komfort olsun. Burada mən həmişə barışın tərəfdarıyam. Yəni, ailələrin bir-birini anlaması, bir-birini başa düşməsi. Qabaq bu stakan biraz çat verirdi, biz onu yenə də işlədirdik. Bugün çat verən kimi atırıq. Bugün, dünən ailədə problem yaranırdı, onu həll edirdilər. Bugün problem balaca yaranan kimi deyirlər, yox, hətta boşanmaq lazımdır, hər kəs bir tərəfə təzdən evləndirmək. Yəni, bizim dözümlülüyümüz azalır. Amma bir şey də gəlir. Biz bir şeyi təmir eləmək istəyirəm. Elnümə bir şey dedi. Doğrudan da, elnümə çox düzdür. İnsanlarda daxili aqresiya var. Onu çalışırlar ki, həmən bir üzə versinlər. Çölə versinlər. Və bu çölə verəndə də istəyirsə mənfi enerji ötürür ətrafına. Mən bir az razı deyirəm. Niyə? Deyim. Ramil müəllim, biz çünki hüquq sayəsində olan insanlar, siz bilirsiniz, baxın, nə qədər qadınların bir dəqiqə ölüm sayına baxın, baxın nə qədər qadınlar, qabaq belə deyil idi, nə qədər qadınlar zorakılığa məruz qalır, biz nə qədər bunu ilə işləyirik, zorakılığa ev uşaqlar, qadınlar, zorakılığa, qabaq belə idi, mənim atam, anamdan, bax bir sizə söyləyim, 50 il bir yerdə yaşayıblar. Mən eşitməmişəm, hər ailədə söz-söhbət olur da, hamı, deməncə, olmaz ki, icra. Amma anamın təhqir olmağını, ya atam ona əl qaldırıq, mən belə şey görməmişəm. Amma indi baxın, baş alıb gedir bu. Hüquqi sahədə danır, mən də psixolog kimi hər gün ailələrlə işləyirəm və kifayət qədər ailə gəlib ki, ərizə də veriblər boşanmağa, gəliblər, artıq psixolog dəstək alandan sonra ailə təzdən bir yerə gəlib və sonra deyirlər ki, nə yaxşı biz gəldik ki, yoxsa bizim ailəmiz boşanacaqdır. Yox, məsələ burasındadır ki, yəni həmin məqamda mütləq o ailələrə psixoloji dəstək görsən. Siz hüquqi sahəni görürsünüz, mən də psixoloji sahədə görürəm ki, bugün Azərbaycanda ailələrin bir qismi heç nədən dağılır. Heç nədən, ciddi bir səhv. Zorakılıq bir mənalı şəkildə qınanılmalıdır. Biz zorakılığa baxırıq. Zorakılıq nəyin üzərindədir? Zərərli vərdişi var, yoxsa şəxsiyyət pozuntusu var və yaxud kənar müdaxilə var. Əgər bunlar varsa, biz tövsiyə edirik ki, get öz rehabilitasiya prosesini keç, o dəstəyi al, düzəl, ondan sonra ailə özü qərar verir. Ancaq bugün boşananların böyük bir qismi heç nədən boşanır. Və bir məqamı da xüsusi qeyd edim, bu tendensiya da Azərbaycanda var. Deyək ki, 5 il bundan əvvəl boşanıb, 5 ildən sonra ailə yenidə bir yerə gəlir. Və mən bunlara sual verirəm. Deyirəm, 5 il bu səbəbə görə boşanmışdır. 5 ildən sonra nə dəyişdi? O səbəb dəyişdi, deyir, o səbəb dəyişmədi. O vaxtı böyük problem idi. İndi o böyük problem deyil. Və bunun kimi argumentlər gətirirlər. Yəni, boşanıb 3 ildən sonra təzdən bir yerə gəldi. Deməli, o vaxt onlara müdaxilə olsaydı, dəstək olsaydı, o ailə heç dağılmazdı, uşaq da əziyyət çəkməyəcək. Və bütün bunların fonunda gərək böyüklər böyük olsunlar. Mənim üçün ən önəmli, bəli, ən önəmli nöqtələrdən biri... Bizim valideynlər uşağın bağçasını da seçir. Valideynlər uşağın məktəbini seçir. Valideynlər oğlun əsgəri yerini belə seçir. Sənətini seçir. Sonu da gəlir çıxır, o övladdan müstəqil böyümür. Rami məm, istiqamət verəcəksən, təbii ki, valideynin peşəsi də budur. Yəni, insandan şuuru dəyişməlidir. Müstəqil düşüncəli insandan sayı çoxalmalıdır. Deyirlər ki, axsaqqal yığılır, o vaxt olurdu da, biz də indi o dövrü görmüşük. Axsaqqallar yığılır da, ağbırçək ya da, ay sizə qurbanım, indi axsaqqal da axsaqqal deyil, ağbırçək də ağbırçək deyil, sizin başınıza dönüm. Uşaq da uşaq deyil. Öz xeyrinə danışır, ağbırçək də öz xeyrinə danışır. Və ən böyük bəlamızdan biri, dünən deyirəm ki, eşidirsəmi, qonşular deyir ki, qızın zorakılığa məruz qalırmış şiddətə, onun çığırıq səsləri, niyə gedib gətirmirsən balanı? Kim nə deyər, ay insanlar, kim nə deyər bəlasından yaxamızı qurtarmalıyıq, hər kəs özünə baxsın, hər kəs öz ailəsinə cavab deyir, mənim nəyimə lazımdır, kim, haradan oturub, kimin haqqında nə danışacaq. Qadınlar qəbul edir, Lalə xanım, qadın qəbul edir, özü deyir ki, düzələcək, ailəmi dağıtmayın, düzələcək, qadın özü qəbul edir. O xanım heylə eləyib, düzələcək, ailəz böyükləri düzələr, sabah düzələr. Bir dəqiqə indi sabir dönürəm, böyüklərin doğru istiqaməti vacibdir.
Lale xan, bayaq Mehriban xan dedi ki, zorakılıqla bağlı. Bir dəfə də bu efirdən dedim mən. Mən o həyatda baş verən, rast gəldiyimiz hadisələr. İnsan, qadın zorakılığa rast gəlir, zorakılıqla döyülür, söylür. Amma kiməsə gedib onu deməyə cürəti çatmır. Qorxu var. Biz də əlbəttə yenə deyirəm, Xəzərdən də tez-tez qadın zorakılığına qarşı son deyə çaxlar dönür. Amma iş işdən keçəndən sonra gəlirlər. Çünki o bilir ki, onun arxasında heç kez durmayacaq. Ana ata durmayacaq. Deyəcək, gedmirsən, ged otur orada. Adı nədir? Adı nədir qadının? Nicat, adı nədir? Tamam. Zeynəbin analığı zəng edib. Aha, indi hər şey açılacaq. Mən dostlara təşəkkür edim və telefonu alo deyəcəm. Gülnar xanım mı? Tamam, Gülnar xanım zəng edib, Zeynəbin atasının ikinci həyat yoldaşıdır. Biz sponsorlara təşəkkür edək. Buradan üzümü gəncəllərə tuturam. Əziz gəncəllər, Nazlı Qasımova bugün buradadır. 8 aprel tarixində isə Gəncədə olacaq. Mədə bağırsaqdan, öt kisənizdən. Baxın, Ramazan ayı gəlib və diqqət etməliyik bütün qidamıza, qida rasionuna. Problemlər varsa, vaxt itirmədən, bu fürsət hər dəqiqə ələ düşmür. Həkimimiz özü gəlir. Siz 8 aprel tarixində Beslab klinikasında qəbulu olacaq onun. Aşağıda gördüyünüz nömrələrdən zəng etməklə yazıla bilərsiniz. Hepatit viruslarıdır. Çox zaman çəkinirik. Bunu sanki gizli bir sirmiş kimi, az öncə dediyim kim nə deyər məsələsi kimi saxlayırıq. Saxlamayın. Həkimə etibar edə bilərsiniz. Nazlı Qasımovaya müraciət edə bilərsiniz. Quba sakinlərinə isə demək istəyirəm ki, əziz qubalılar, 9 aprel tarixində referans klinikasının Quba filialında Rövşən Həsənov pasient qəbulu həyata keçirəcək. Sizin əgər zobla bağlı hər hansı bir probleminiz varsa, müalicə olunmaq istəyirsinizsə, şəkərli diabet, hamiləlik şəkəri, hipofiz vəzi xəstəlikləri, piylənmədir, artıq çəki problemidir, kişi qadın sonsuzluğudur, yüksək təzyiqdir, sümük əriməsidir, boy qısalığıdır, bir sözlə nə kimi probleminiz varsa, siz mütləq Rövşən Həsənova yaxınlaşın, özü Qubaya gəlir, bu fürsəti əldən verməyin deyirəm. Baku Medika Plaza Sonsuzluq Mərkəzinə də sonsuz təşəkkür edirəm. Onlar məhz sonsuzluqla mübarizə apararaq evlərdən körpə səsi gəlməsi üçün bizimlə birlikdə bu yolu irəliyirlər. Cəlaləddin Örnək onun bütün komandasına təşəkkür edirəm. Sonsuzluq müalicəsi üçün gələn pasientlər həkimin qəbulu və müayinəsi ödənişsiz olacaq. Unutmayın, olmadı olmayacaq demək deyil. Sınayın, təkrar yoxlayın, mütləq inşallah olacaq. Günay Əliyevaya təşəkkür edirəm. Azərbaycanda bir çox oftalmologiya sahəsində ilklərə imza atan həkimimizdir. Bilirsiniz ki, həm də cərrahdır. Ona görə də gözlə bağlı istənilən problemlə siz Günay xanıma yaxınlaşa bilərsiniz. Müayinəni öz etdikdən sonra müalicə və ya cərrahi əməliyyatları da məhz Günay Əliyeva özü həyata keçirəcək. Günel Ümidə təşəkkür edirik. Uşaq sinir metabolik xəstəliklər uzmanımızdır. Günel Ümid, biz bir çox nevroloji problemlər bilirsiniz, hər dəfədə sadalayırıq. Epilepsiyadır, autizm spektr pozğunluğudur, əqli gerilikdir, nitq inkişafının geriliyidir, fiziki inkişaf geriliyidir, yuxu pozğunluğu, baş dönməsi, uşaqlar tez-tez başım ağrıyır deyir, başım gicəlir. O zaman buyurun Günel Ümidə müraciət edin. O bu xəstəliklərin laboratuvar və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını aparacaq. Hal-hazırda 8-9-10-cu sinifdə oxuyan şagirdlərin də nəzərinə çatdırmaq istəyirik ki, Zəfər kursları 2022-2023-cü tədris ili üçün ali məktəblərə hazırlıq Azərbaycan və Rus bölmələri üzrə qeydiyyata başlayıb. Qeydiyyat aprel ayının 30-una qədər davam edəcək. 10 aprel tarixinə qədər qeydiyyatdan keçsəniz, sizə 40% endirim də ediləcək. Əziz 8-9-10-cu sinif şagirdləri, siz də universitetlərə yüksək balla qəbul olmaq və 40% endirimdən yararlanmaq istəyirsinizsə, 10 aprelə qədər qeydiyyatdan keçməyə tələsin. Qeydiyyat Zəfər kurslarını Nərmanov Neftçilər, Bakıxanov İnşaatçılar, Biləcəri, Xırdalan və Masazır filiallarında aparılacaq. Bir qədər sonra bağlantıda olacaq. Nə kimi sualınız varsa təbii ki verə bilərsiniz, amma o bu iddialarla razılaşmır. Ses yazılar var. Lalə xanım, deməli aha, gəldik əsas məsələyə. Bəs mən sizdən səhərdən soruşuram, əlinizdə hər hansı bir fakt var mı? Var, ses yazıları. Var mı? Deməli uşaq ayın 18-ci günü bizə zəng edəndən sonra Elnurun yoldaşının nömrəsi olub bir dənə onda, Nərmin xanımın. Bəli. Çıxıb onlar qoğal şəkəri bura bişiriblər. Bu uşaq kurtkasını geyinib çıxıb çölə. Ki mən burada qalmaq istəmirəm. Çıxıb o köhnə ətçilər deyirdi, Yasamalda, küçənin adını bilmirəm. Çıxıb küçəyə bir taksiyə əl eləyib, Allah o taksinin köməyi olsun ki, taksi onu deyib ki, qızım, bu kimin nömrəsidir, deyib dayımın gəlin bacımın. Taksi şoförü... Hətta evdən qaçmağa evdən gəlin, qaçıb, belə çıxıb ki, evdən qaçıb da uşaq. Evdən qaçıb, taksi şoförü yığıb Elnurun nömrəsini, Elnura zəng çatmayıb. Taksi şoförü aparıb 29-cu polis bölməsinə.
polislər də Elnura zəng eliblər ki, Elnur gəl, bu uşaq sizi istəyir. Bu nə vaxt olubdur? Ayın 18-ci günü mənim. Ayın 18-ci günü. Axşam saat 6-ın yarısında. Biz bunları araşdıracağıq. Gəlmədi bununla bağlı. Polis, xeyr, mənə zəng eləmədi polis. Ramil müəllim, səslərə polis qulaqsa. Elnuru çağırıb buradan. Yaxşı mı? Xəbərlərə ayrılırıq. Oldu. Tamaşaçılar xəbərləri izləyəcək. Biz isə bütün bu səsləri geri dönəndən sonra, valla analıq deyirlər, ögey ana deyirlər, bilmirəm. Gülnar xanım birbaşa bağlantıda olacaq bizimlə. Çəkiliş qrupumuz və ekspertlər Qubada. Biz gəlmişik, ortaq bir dil tapmalısınız. İmkan vermirsiniz ki, kişi ağzını açsın, bircə kəlmə söz deyilsin. 7 yaşlı Bahar, Lalə Azərtaşa və psixoloq Elnur Rüstəmova nə dedi? Başqa kimsə var evdə? Bəs magiya bu dəfə qızına qovuşa bildimi? Bahar, gəl danəyə, Bahar, gəl. Birazdan. Axtarışda bir neçə nəfər vardı, amma şükürlər olsun ki, hamısı tapıldı deyə buradan sevinçli xəbər ötürdük. Amma bir tək Nurəliyeva Leyla Ceyhun qızının hələ də izinə düşməyə çalışırıq və bu işdə bizə kimsə yardımcı olarsa, bir ananın yenə də nigarançılığına son qoymuş olar, bir ailənin, bir atanın. Biz Leylanı hələ də axtarırıq, bilirsiniz ki, Leylamız məktəblidir. Və rəfiqələridir, sinif yoldaşlarıdır, dostlardır, kimsə hər hansı bir məlumatı bilirsə, onu görən varsa, bizim qaynar xəttimizlə mütləq əlaqə saxlasın ki, bu ananın, atanın da gözü artıq yoldan yığılsın. Və dediyim kimi, analıq bizimlə birbaşa bağlantıdadır, indi onu salamlayacağım. Siz də xoş gəlmişsiniz. Mikrofon var mı? Özünüzü təqdim edin, zəhmət olmasa. Məni belə sizə dəvət elədiniz. Mən Cəllabatdan gəlmişəm. Cəllabatdan, xoş gəlmişsiniz. Salamlar var Cəllabatdan sizə. Ekspertlərimizi salamlayıram. Sağ ol. Lala xanım, mənim problemim, mənim evladım sərbətçindir. Bu uşaq... Mikrofon biraz yaxın. Mikrofonu və hündür səslə zəhmət olmaz. Ehtiyacı var psixologiya bunu. Gətdim həkimlərə göstərməyə. Bu uşaq 3 aylığında anasını itirdi. 3 aylığında anasını itirib. Rəhmətə mi gedib yoldaşınız? Allah rəhmət eləsin. İndi bunu anam elə bir saxladı. Elə o vaxtdan anamın hissini alıb. Anam saxlar. And olsun Allah. İmkanımız olmadı. Daim alıcı elətdirməyə. Günü-gündən vəziyyəti pisləşir. Bax, burada da getdi, qorxur, həyəcanlanır. Pisləşir deyəndə necə pisləşir? Baxın, mən az öncə də biz digər qəhrəmanların probleminindən danışanda o fasiləsi olaraq gülümsüyürdü. İndi siz anasını 3 aylığında itirdiyini deyirsiniz, yenə gülümsüyür. Heç demək olar tanımır da, heç məktəbə gedir. Məktəbə gedir uşaq? Gedir məlum, məktəbdə tez-tez bilmir. Təhsildən gedir. Yəni, yazıb oxumağı bacarır. Heç nə bilir. Yaşı nə qədərdir? 2009 təvəllüddə, aprel. 24-dür, 14 tamam olacaq. Bax, danışa bilirmi rahat 13 yaşındakı? Xeyr, yaxşı danışa. Heç mi? Bir yenə də salamlayım onu. Ver mikrofonu. Nicat, ay Nicat. Sərvət mi? Sərvət. Məndə burada niyə Nicat? Sərvət, necəsən? Ya, sən. Yaxşısan? Hə. Neçənci sinifdə oxuyursan? 6. 6-da. Kimin yanında qalırsan? Nənə. Nənəni? Ən çox kimi çox istəyirsən? Yenə də nənəni. Çünki anası dünyasını dəyişəndən nənəsi saxlayır. Amma siz ikinci dəfə ailə həyatı qurmuşsunuz. Bu ailənizdən evlatlarınız varmı? İki dənə qız. İki dənə qızınız. Niyə sizlə yaşamır? Elə bil o uşaqlıqdan elə anamın isini aldı. Anamdan əlçə gəlir, bizə yaxşı baxır. Mikrofon yaxın ki. Yaxşı baxır. İntihası bir-iki saat qaldı. Nənəsinə gedir. O var. İndi nənəsi saxlayıb həmişə. Yoldaşınızla münasibəti necədir? Yaxşıdır, laf yaxşıdır. Öz doğma balasından yaxşı baxır buna. Baxın, baxılmadır o uşaq. Mikrofonu verin. Adı nə idi yoldaşınızın? Asudə, Hüseynov Asudə. Ay, Sərvət, mənə Asudə necə birisidir? Hə? Asudə necə birisidir? Hə?
Necədir, necədir? Asudə necə adamdır? Ya. Yaxşı, incitmir səni? Yox, incitmir səni. Bəs Asudə kimdir? Yox, Nailə. İndiki yoldaşın adını istəyirəm. Nailə? Hə. Nailə necə adamdır? Yaxşı. Yaxşı? Danışırsan ondan. Nailə sənin nəyindir? Mamam. Mamam. Demək ki, yaxşıdır, yoxsa o sözü deməz o. Yox, ehtimalla Lala xanım, yəni də yoxlanış eləmək lazımdır. Uşağın gerili, əqli geri uşaqdır. Həm də onun böyük ehtimalla nitkində də problem var. Yəni də yoxlanış olmalıdır. Diyaqınız nədir ümumiyyətlə? Sinirdir də. Sinirdirsə biz günəlimizdə də... Ümumiyyətlə, heç həkimin zədə aparmamısınız. Aparmışam, çox aparmışam. Yox, yəni bu uşaq anadan olanda, xəstəxanada doğulub da, yəqin. Xeyr, kənddə, canlı. Nailə xanım, bu cür şeydən nə edirlər? Açıqcası aparırlar həkimə, həkim dərman yazır, onu da düzəməlli eləmirlər. Bu cür hallarda da bu davamlı rehabilitasiya tələb edir. Evdə doğulub, Elnur müəllim uşaq. Uşaq doğuşdan da travmalı olur. Və bundan da indiyə qədər heç bir iş aparılmayıb, baxımsız uşaq olur. Yəni ki, valideyn özü də deyir, imkanım da olmayıb da. İmkan olmasa da, Elnur müəllim, 2009-cu il və evdə dünyaya gətirilən uşaq. Rəhmətə gedib. Elə 3 aylan, 2009-da. 2009-da rəhmətə gedib. Elə bunun 3 ayı varmış, doğuşdan sonra rəhmətə gedib. Bəlkə də onunla da əlaqəli ola bilər, doğuş zamanı xəstəxanada olsaydı. Yox, orada bir şey də var. Uşaq pensiya alırmı? Xeyr, 100 manat anasının dediyinə görə alır. Yox, uşaq bu vəziyyətinə görə. Xeyr, xeyr. Niyə? Aparmışsınızmı, yoxlanış edirlər? Deyiblər, düşmür. Nərəyə veribdilər? Bir deyə də deyə, nə olar ki? Nərəyə verir? Nərəyə verir? Nərəyə verir? Aparırlar da pınış deyə, hara gedir mənə pınış deyə. Yox, komissiya bax, baxır, rəy verir. Puldan getmir. Sözdən yox. Rəy verdilər mi ona? Verdilər, dedilər, aparın Bakıya, nə yaxdım, alınlar. Gətirdin mi Bakıya? Bir göndəriş verməlidir, rəsmi qay. Sözdən yox, isə deməlidirlər ki, bu əsasa görə... Bax, susursan, susursan, belə çıxır ki, onlar sənə nəyisə təklif ediblər və s. və ilaxır. Amma sən deyilə ki, mən özüm gətirməmişəm. Amma indi burada yaxşı çıxmır da, Lalə xanım. Kiməsə də şər atmaq olmaz axı. Xeyr, xeyr, şər atmaq. Siz deyirsiniz ki, imkan olmadı. İmkan olmamaq başqa bir şey. Belə deyil, belə də demək lazımdır. Hər şey olduğu kimi demək lazımdır. Gelməyib, yoxlamayıb, göndəriblər. Əlbəttə, bu qaydada müəyyən olmalıdır. Həkimlər oturacaqlar. Bəli, müavinət kəsəlməlidir. Onu da edin və biz də sinir məsələsidirsə, diaqnoz elə qoyulubsa, həm Günel Ümidə deyək, sabah bizlə birlikdə olacaq, həm də Elnur müəllim gil öz dəstəyini mən deməmişdə göstərdilər. Gecə oldu, tamam, qorxur. Bunun sıdırqalar da çox olur. Epilepsiya xəstəliyi də var onun. Elə bir tərəfində bir yeri mənə də həllə. Ona görə də dediyim kimi. Burada olmuşkən, məncə müraciət edək, uşağın müavinət məsələsini də həllini olur. Əmək və sosial bəqdən. Dünən Narınç xanım Rüstəmova buradaydı və reklam fasiləsində özü söhbət edib və deyib ki, Günel Ümid baxsın, əməkdaşlarımız indi mənə deyirlər, daha sonra biz götürəcəyik onu öz öhdəmizə. Odur ki, keç əyləş, sabah sizi Günel Ümidə də siz sağ olun deyərik və sonra Narınç xanımla birlikdə. Ya, baxarlar onu. Sən müavinət məsələsinin üstünə də düş, o da bir köməkdir uşağın. Mütləq, gedginən apar, qoy müəyyən eləsinlər əlliyini, sən onu da al, əlbəttə. Bir telefon bağlantısı hazır olan kimi bağlayacağıq. Magiya, bilirsən ki, gəldik. Söz verdik, sözümüzü tutduq. Nələr yaşandı indi bölüşəcəyik. Amma bizim dəyərli ekspertlərimizdən olan Elnur müəllim və Ramil müəllim
burada biz yol boyu söhbət etdik, bir çıxış yolu görürlər. Nədir bu? Razılığa gələ biləcəyikmi? Bu barədə bir qədər sonra bütün proseslər tamaşaçıların gözü önündə baş verəcək. Amma ümumi bir yığdığımız sujet var, ümumi. Bir ona nəzər yetirək, daha sonra isə artıq detalları ilə sizə təqdim edəcəyik. Söhbət sənin övladından, qızından, nəvəndən gedir. Gəl daşı tökəyək təyimizdən. Gəlin bir rahat ortam düzəldir. Gəlin, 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 gəlin. Magia, ana ilə görüş sənə dedi. O anandır, görüş Magia. Magia. Magia, Magia, sen dalaşma. Mənim evladıma görə gəlmişəm, sən ana da gitsə, mən səninlə imtina etmişəm, edəcəmdir. Mən gözəl ana olmuşam, nə olsun, ana olmaq, ata olmaq xasandır. Atalıq, analıq, ilmək qaydasında qalmaq çəkinmiyikdir. Novruz gecəsi, mən onlara zəng eləmişəm. Niyə o Dilşad kodu atıb o nömrələri, əgər mən yalan danışıram? Üç nəfər işimizi, gücümüzü atmışıq. Bir körpü uşaq üçün bura gəlmişik. Bu məsələnin həll olunmasına çalışırıq. Biz gəlmişik sizin qarşı durmaya baxmağa. Biz gəlmişik ortaq bir dil tapmağa. Siz imkan vermirsiniz ki, kişi ağzını açsın, bircə kəlmə söz desin. Biz gəlmişik uşağa görə. Sənin ana o uşağa pis baxmıyor. Biz bayaqdan həyatla görüşdük, söhbət elədik. Sənin uşağın oxumağı, yazmağı bilir. Bəli, davranışında problem var. Sənin uşağı və indiyə qədər o xanım baxıb da, anam baxıb da. Sən öyrətmişsən əlifbanı ona. Xeyr. Görsün, nənə öyrətmişsən? Sən saymağı öyrətmişsən? Xeyr. O uşaq hazırlığı da gedib, ya 2 ay gedib, ya 1 ay gedib. Birinci sinifdən təhsil alınır. Ana, səni çox istəyir. Nə olub aranızda? O insan bağışlayıb. Sən də keçməlisən bu məsələ. Mən bağışlamıram. Mən keçmişləri burada araşdırmaq istəmirəm. Mən qısa konkret sizə deyirəm ki, qısa konkret sizə bildirmək istəyirəm ki, mən onlarla barışmaq tərəfdarı da deyiləm. Mən övladım istəyirəm. Qarışma. Həyatdır, bu mirandır, bilmək olma. Bəlkə mən səndən qabaq həyatdan köçələm. Mənim ölümün üstünə gəlmə. Uşaq pisdir, bu uşağa çarə edin, malik edin. Mən sənin yerin olsam, gələrəm anadır, qucaqlayaram, deyərəm anadır. Kim deyir, hər kim deyir, bəli, mən açmışam. Növrət elinlər, gələdir bizə. Gəl bura. Sən röddümdən onu aparmaq istəyirdin, bəli. Göz deyil. Mənim heç ki ailəmin başında oynaşamamam bu adamdır. Sən anan durur, deyir, get uşağını götür. Sən anağı da görür. Adam olanda deyil, mən atamı ona dəyişmərəm. Hər bir önündə evinə davul olsun. Mən belə başa düşəm, bu mənim anam deyil, bu məni götürür. Gəl də anaya, Bahar, gəl. Bahar, bura gəl. Bahar, bura gəl. Diqqətlə izlədi. Hava almaq üçün. Düzdür. Amma. Bax, bu insanlar kömək ediblər, sənə gediblər orada. Lalə xanım çox gözəl düz buyurdu. İşlərini, güclərini alıb atıblar, gediblər orada həll ediblər məsələni. Sən əgər doğrudan da uşağı götürmək istəyirdin, sən oyunu çıxardın, gördün. Xanım, mən onlara təşəkkür edirəm gəldikləri üçün. Mən verilişdə də qabaq öncə, verilişdə də öncə. Danışıblar, özəl aralarda danışıblar, yəni ki, barışıq olacaq. Mən verilişdə burada. İlk öncə demişdi ki, mən barışıq lazım deyim. Qızım, biz barışıq olacaq deyə danışmamışıq. Uşağı götürməyə oradan. Magia, bizim nə danışdığımızı sən hardan bilə bilərsən ki? Biz barışıq üçün gəlməmişdik ora. Bilirəm, yəni təxmin edir, elə təsəvvür edirəm. Biz uşağı görmək istəyirdik. Yəni barışıq olmalıdır ki, o uşaq alıb verilsin. Alıb verirdilər də sənə. Biz uşağı görmək istəyirdik. Ona görə Elnur müəllim onunla indi təqdim edəcəyi görəcəksiniz. Hardan başlayır, harda bitirir söhbəti. Bizə maraqlı olan uşağın
durumuydu. Ama imkan vermediniz ki biz işimizi sona kadar aparaq. Ben buradan demiştim, gelirim seni balanla görüştüreceğim, değil mi? Ha, demiştim. Bugüne kimi de dediğim bütün sözleri tuturam. Ama ben dedim ki biz içerideyik onsuz da. Magiya her an içeri girebilir, girsin ve bu görüş baş tutacak. Uşaq onu itələsə də, neynəsə də, Magiya evladını qucaqlaya biləcək. Elnur bəllim mənə dedi ki, olmaz. Uşağa bu travmanı yaşatmaq olmaz. Bu bağlı idi. Elnur bəllim istəyir, onu adlandırsın orada, desin ki, olmaz. Amma ya, olmaz. Elnur bəllim də, mən sənin uşağının yanındaydım. Qapı necə bağlı? Mən indi göstərəcəm sənə, mən qapını olmuşsun. Ona necə açdırıram. Biz hamımız otaqdaydıq orada. Biz hamımız içərdəydik. Mən Baharın ona qapını necə açdırdım, onunla necə görüşdüm, necə qucaqlaşdıq. Necə sonra Elnur müəllimi dəvət etdik, hamısını bir-birini tanımışıq. Evin içindəydik, qapı da açıq idi, sənə deyə bilərdik, gəl uşağı qucaqla. İcazı versiniz. Uşaq şəkil çəkir. Amma Elnur müəllim mənə dedi ki, bu doğru addım deyil. Təbii ki, mən bu məsələdə ona qulaq asacağım, çünki Lara o bilir hanım, özü, bu işi. Özü anasına nə eləyirsə, qızı onu eləyir. Baxın, mən eynən onu demək istirdim. Bahar dediyimiz uşaq var ha. Balaca magiyadır. Özüdür. Özü anasını necə ki, o anasına nifrət edir, o da buna nifrət edir. Danışıq tərzi belə. Buyurun, fikrimi deyim. Baxın, tək sizə adi deyil də bu söhbət. Yəni, hamıya şamil edirəm. Hər insan ki, bu kimi məsələlərlə təsir dairəsində müraciət edən insanlara aid edirəm, dediklərimi. Madəm ki, bura qədər gəlib çatmışsınızsa, bu insanları, yəni bizim kolleqaları, Lalə xanımı irad tutub özünüzlə probleminizin həllini tapmaq üçün aparırsınızsa, insanlar dediklərini eşidib icra etməlisiniz. Yəni qalxan deyil, qılınc deyil ki, onlarla bərabər gedirsiniz, silah kimi orada istifadə edəsiniz. İnsanlar nə dedisə onlarla bərabər düşünərək anlaşmaya gəlib getməlisiniz. Bunları niyə görə deyirəm? Çünki siz burada sanki üzr istəyirəm, marifləndirici bir ordu ilə gedmiş sonra, amma orada imkan vermədiniz insanlar öz işini görsün. Siz o qədər qışqır bağır, üzr istəyirəm bu sözümə görə, o qədər qışqır bağır saldınız ki, mən uşağın yerinə olsaydım, mən də çıxmazdım bayraq. Qorxardım. Biz 6-cı gün... Bilmirəm çünki nə ilə bitər bu söhbət. Dilşad tərəfdə. Hər bir tərəfdən öyrədilsə də, ay Magiya, ay Magiya, Dilşad danışmalıdır. Magiya, bir dənə... Hazırlıq prosesi getməlidir, hazırlıq. Uşaq nə qədər düşünmür? Uşaq istəmir sən almağa, gediblər, işləyirlər, almaq üçün gediblər də oraya. Dünən Xuraman kimi birisindən bir gün içində uzatmadan uşağı aldıq, atasına, anasına verdik. Sizlə bacarmırıq biz. Çünki eşitdi sizi. Çünki bilirsiniz niyə bacarmırıq. Yox, bilirsiniz niyə Lalə xanım. Uşaq düşünən yoxdur. Dilşad sənsən, yox Dilbər sənsən. Yox, uşaq qalıb bir qıraqa. Prinsip gedir. Kənarda bacı ana ilə prinsipində var. Prinsip məsələsi. Necə evin ana kimi aparmırsan? Baxmayaraq ki, mən həmişə anaların tərəfindəyəm. Sən özü ana kimi aparmırsan. Bilirsən necə? Nailə xanım uşağını küçəyə atıb gedər. Sən ana kimi gedirsənsə, sən evladı almalısan. Gedib ananın ayağına da sən yıxılmalısan ki, ana, bağışla məni, indiyə kimi nə səhv eləmişəm, mənim evladımı mənə qayta. Amma bundan üç dəfədir, keçmişdən bircə cümlə... Amma bundan üç dəfədir, ana yaxınlaşır, Magiya üzünü belə çevirir, çıxır gedir. Mən onun parçası deyiləm. Niyə? Əlümdə razı olaraq, əlümdə razı olaraq, amma onunla bağışlayıq. Biz sənə demədik ki, bağışda, bas bağrına, ana balı, biz sənə onu demədik. Biz dedik ki, Elnur müəllim orada bu sözü mənim anamı geri qaytarsalar, mən gedib onun qəbrini yalarım. Əli uzadır, əli tutmalıydı. Siz əli tutmursunuz. Anası ilə niyə belə düşmən kimi rəftar edin? Bala, niyə anandan düşmən kimi? Biz bilirik, bir də bilsin. Magiya deyir ki, mənim oğri bacıma... İkincin də odağıdır, yenidən barışdırma görə, etiraz eləyir. Ona görə uşağı alıb əlimdən. O qədər yaxşı olmuş. Toy istəyirsən, yığışaq sana toy eləyə təzdən biz. Mən də oxuyum, valla. Bax, düşüncəyə bax. Nə düşünür ev o? Keçmişdən bilcək cümlə demək istəyirəm burada. İki dəfə toy istəyir bu. Elə primitiv məsələlər orada qabardır. Üçüncü dəfə götürüb uşaqları atıb evdən. Ona görə mən... Ekspert, dəyərli ekspertimiz bir söz hallandırdı. Bax, yenə sən başladın atanı gətirib ortaya salma, Magiya. Bir səbr et. Bir gör, Elnur müəllim balanın psixoloji durumu barədə nə deyəcək? Sən bunun narahatlığını keçir. Yoxsa sözün açığı, mən az öncə, can sağ olsun. Mən az öncə niyə dedim ki, biz həm təəccüb içində idik, həm də təəssüf içində idik. Təəssüfümüzü bilirsinizmi səbəbi nə idi? Təsəvvür edin, biz
üç nəfər birləşmişik, uçaq üçün mübarizə aparırıq. Maggie anasına deyir ki, sən qarmışdın 25 yaşında ərə getdin. Ana Maggie'ye qayıdır ki, sən 21 yaşında... Deyirəm, ay bala, nə baş verir? Keçmişləri özü başladı. Nədən danışırsınız? Biz sizin uşağınız üçün bura gəlmişik. Atamın adını çəkməsin, xayiş edirəm. Atamın adını çəkməsin. Burada Nuriyə var, atamın çəksin, özü çəksin. O başladı. Maggie, o öncə onun həyat yoldaşıdır, sonra sənə atandı. Atam pis idi, üçüncü evladını dünyaya gətirdi. Sual verin de ona. Dirşad onun üçüncü evladı. Neyimizə lazım? Maggie, orada sənə dedik bu sözü. Maggie. İnsan atamın atı. Gəl. Heç olmasa təsir dairəsində uşağa fokuslanaq. Ananla o problemi siz onsuz da hər görüşdə bölə bilmirsiniz. Mübarizin ana obrazı yoxdur. Mən görmürəm, Maggie, səndə. Buyurun, Mehriban xanım, öyrənim. Sənin uşağın necə olub anon götürüb onu? Necə olub? Bacım alıb əlimdən, xanım, bacım alıb. Güclə ala bilərsən. Bəli, bəli, bacım alıb. Valla bacım alıb. Onda niyə gəlib? Anam işdə olub. Ay, Dirşad. Dəfələrə getmişəm. Valla getmişəm. Bacın gəlib evdən götürməyib ki, bala aparıb evə vurmuşsan. Özü alıb əlimdən, anam işdə olub. Təqsirkar da özünsən. İcazə verin bir dənə söz deyim. Amma onda adam danışa bilmir. Uşağa öyrətmək edilə, uşaq qarşıma çıxa bilərdi olsa. Mən öncə bir təklifim var. Bu söhbətdə Fəridə xanım iştirak eləməz. Fəridə xanım obur otara keçsin. Mənim evinə aparıb, xayiş edirəm, çox xayiş edirəm. Anam, siz gəlməsəydiniz, valla o uşaq öz uşağına qovuşardı. Xayiş edirəm, iştirak eləmə bu söhbətdə. Bəli. İnanın. Tamam. Mən sizə bir şey deyim, Lala xanım. Uşağa ölüm olsa Dirşaddan tələb olunacaq. Qızım, sən dirisini tələb edə bilmirsən, ölüsünü necə tələb edəcəksən? İmkan ver uşağa verək. Yeni bu studiyayı çıxaram, tələb edəyərim. Təbii ki, hikayədən dilə gətirir. Nədən gətirəcək uşağıma bir şey olsa, ölsə və ya? Heç bir uşaqlar ölməsin. Uşaqlarımız xoşbəxt olsun. Mən çox xahiş edirəm. Olardı. Pis olsaydı, orada elə qalmazdı, qaçıb gələrdi sənin yanına. Maggie, bazar günü tək gəlsəydi, Fəridə xanımla gəlməsəydi, o uşağına da qovuşardı, uşağı ilə çıxıb gedərdi. Mən həyatda olmayanda o uşaq pişman olacaq. Fəridə xanım arxa planda, kütövlükdə Maggie-ni idarə edir, Maggie onun yanında güclənir. Bircə dəqiqə, Fəridə xanım, mənə qulaq az, Elnur müəllim, Elnur müəllimdir. Necə yanı Nuriyənin sözləri? Elnur müəllim Nuriyənin sözdaşıyıcısıdır, gəlsin burada. Xayiş edirəm, hörmətlə danışaq. Mənim başıma evimin içində ölçün, biçin danışın. Polislə qovlamışam bunu. Onları görsəydiniz, siz deyəcək ki, sən lapa. Xanım, siz mübarizəni düz seçməmsiniz. Siz keçmişi qabartmaqla əksinə özünüzə qarşı agresiya, düşmənçilik yaradırsınız. Xədər əməkdaşlar, onunla da uşaq almaq mümkün deyil. Lala xanım, mən bir məsələyə aydın edəcəm. Dilşad düz seçib, əyri seçib. Məni Dilşad maraqlandırmır. Dilşad özü bilər, mənə sənin uşağın lazımdır. Gəlin, bir hədd saxlayaq da, sərhəd saxlayaq. Mən sizə bir söz deyim də. O qız bəlkə də qızı ilə barışardı. Yəni də mən o fikir deyəm ki, o bazar günü tək gəlsəydi, o öz uşağı ilə qovuşardı. Etmə, eləmə. Xayiş edirəm, eləmə. Gəlməsəydi, o xanım o məsələ əllə olurdu. Mən sizə bir söz deyim. Mən onun qapısına barışmağa gidmişəm. Bir nömrə verim sizə, polis nömrə. Siz bazar günü barışmağa gəlməmişdiniz. Siz qaldınız çöldə, sonra Maggie girmişdi içəri, oradan ora işarə edirdi. Sizin mübarizəniz uşaq almaqdır, sizin mübarizəniz o qadından nəsə qisas almaqdır. Xeyr, xanım, xeyr. O qadına, o qadına. Mən bir Allaha, bir Lala xanıma güvənib gəlmişəm. Fərdə xanım. Yox, bunlar nə deyirlər? Şahit qədər orada söhbət apardı. Güvəncə gəlmişdi də Lalə xanım. Mən doğru deyirəm, Lalə xanım gəldi güvəndi. Amma sən yardım etməyəndən sonra mən nə edə bilərəm ki? Qıraqdan verirdim də pitvanı. Belə edək. Siz oradan Maggie-yə işarə edirdiniz. Eləməyib, eləməyib. Vallahi yox, eləməyib. Elə mənim düz deyil, Fərdə xanım. Siz Maggie yaxınlaşırdı anası bacısından hansısa bir yumşaltma, istib münasibə siz qoymurdunuz. Mən çəklişi... Siz hasarın dalından ona işarə edə test fikrini dəyişirdiniz. Növbəti sujeti təqdim edəcəm. Növbəti sujeti təqdim edəcəm. Bir dəqiqə, Maggie, bir dəqiqə, növbəti sujeti təqdim edəcəm və siz görəcəksiniz ki, zorla gözəllik olmaz. Olmaz, bala, olmaz. Sənin uşağın mənə qapını üzümə elə kilitləmişdi ki, mən
2-3 kəlmə, indi təqdim edəcəyik hamısını, 2-3 kəlmə xoş söz qapını açdı. Və bir də gördüm ki, mənim qucağımda oturub. Və bir də gördük ki, Elnur müəllimlə mənlə çak-çak oynayır. Canım demek bana, biz yaxınlaşmır. Axı siz yaxınlaşırsınız mı ki yaxınlaşsın? Siz fırğına davaya gedirsiniz. Yaxınlaşırsan mı ki yaxınlaşsın? Yaxınlaşma üsulunuz doğru deyil. Mən o uşaq nədən qorxur? O qorxur sujeti, ki, siz onun nənəsinə, xalasına qarşı etdiklərinizi ona qarşı edəcəksiniz. Sujeti təqdim edək. Fəridə xan, bircə dəqiqə. Sujeti təqdim edirik. Bir diqqətlə izləyin. Hamınız təəssüf eləyəcəksiniz ki, bir uşaq ölkədə bu vəziyyətdədir. Nə psixologiyası yerində deyil, nə yaşayış durumu yerində deyil. Amma bundan öncə dostlara təşəkkür edib dərhal təqdim edəcəm. Bütün uşaqlar xoşbəxt olsun. Bütün uşaqlar mışıl-mışıl yatsınlar. Xoşbəxtlik dolu günlər keçirsinlər, rahatça oynasınlar. Onun üçün biz sizə Paddlers deyirik. Paddlers uşaq bezləri ilə evladlarınıza hədiyələr alın. Onları biraz da, türklər demiş, şımartın. Və niyə Paddlers deyirik? Çünki Paddlers 3 qat yumşaq nəfəs alan pambıq sətə malikdir. Bütün nəmi özünə çəkir, körpənizin cildini quru saxlayır. Paddlers bezlərinin elastik yan bantları da var ki, körpənin dərisində heç bir iz qoymur. Oynayarkən ona heç bir narahatlıq yaratmır. Körpənizi ən az sizin qədər düşünür Paddlers və elə böyüklərimizi də düşünür. Çünki böyüklər üçün də bezlər var. Əgər bez deyirsinizsə ya da ilk öncə Paddlers düşsün və 050-509-77-00-a da zəng etsəniz düz qapınıza qədər gətirəcəklər. Özlə sadəcə sifariş etdiklərinizi deyil, həm də hədiyələri. Və daha sonra evlatlarda bəzi problemlər yaranır. Bunlardan da biri autizmdir. Amma çox zamanlar valideynlər dəqiq diaqnoz ala bilmirlər. Autizm şiddətinin ölçülməsi testi dəqiqliyi ilə Azərbaycanda ilk dəfə olaraq Narınç Psixologiya Mərkəzində həyata keçirilir. Mərkəzin rəhbəri klinik psixoloq Narınç Rüstəmova Türkiyədən bir proqram gətirib ki, bu proqram sayəsində uşağınızda autizmlik var ya yox, dəqiq və konkret cavab biləcəksiniz. Yox, əgər varsa, o zaman mərkəzin peşəkar mütəxəssisləri tərəfindən tətbiq edilən xüsusi proqram var və aparatlar var ki, problemi çox qısa bir zaman ərzində aradan qaldıracaqlar. Artıq çəkib iylənmədən əziyyət çəkənlər bu problemdən mədə kiçiltmə əməliyyatı vasitəsilə bir dəfəli qurtula bilərsiniz. Avrasiya Hospitalın bariatrik cərrahı tibb üzrə fəlsəfə doktoru Habil Qafarov bu əməliyyatları uğurla həyata keçirir və 45-50 dəqiqəlik bir əməliyyatla artıq çəkinizdən xilas olursunuz, həm də həyatınızı tam dəyişmiş olursunuz. Və artıq bizimlə birlikdədir, sonradan bizə qoşuldu Sənan Xan kişiyə, bizim ağız və üç kənar cərrahımız. Xoş gəlmişsiniz, implantologumuz. Həm də Amerika ağız implantologlarının fəxri diplomatıdır. Elə bizim də fəxri qonağımızdır o. Öz xidmətlərini təqdim edir. Onun xidmətləri nələrdən ibarətdir? Diş əyriliyinin, çənə qüsurlarının breakit müalicəsi bərpası var. Diş ətinin cərrahiyyəsi var. Dodaqların plastikası var. Aparılan müayinələr ən müasir üsullarla ödənişsiz şəkildə həyata keçirilir. Bunu mütləq biləsiniz. Koreya implantı 380 manat, Almaniya implantı 750 manat, İsveç Nobel implantı 900 manat və klinikada ən son üsulla dişlərin çıxarılması qanaxmasız, ağrısız aparılır. Yara da 2-3 günə çıxırsınız işə. Və Real Hospital Trioid Metabolizm Mərkəzinin rəhbəri İstanbul Ankara Universitetlərinin tibb fakültəsində endokrin cərrahi üzrə ixtisaslaşmış Real Hospital Trioid Metabolizm Mərkəzinin rəhbəri tibb üzrə fəlsəfə doktorumuz Azər Hümmətov isə qalxana bənzər vəz və qalxana bənzər ətraf vəzi xəstəliklərinin müayinə müalicəsi, bir də cərrahiyyəsi deyim ki, bunları həyata keçirir. Sanlab isə qan təhlillərini dəqiqliklə cavabını əldə edə biləcəyiniz laboratoriyadır. 5000-dən çox müxtəlif tipli laborator analizlərinin cavablarını, yenə deyirəm, tam dəqiqliklə əldə edə bilərsiniz. Analizlərin nəticəsini tam avtomatlaşdırma cihazlarla təmin olunmuş laboratoriyadan alırsınız və analiz cavabı almaq üçün laboratoriya getməyə ehtiyacı yoxdur. Sanlab mobil tətbiqindən asanlıqla əldə edə biləcəksiniz. Sanlab mobil tətbiqini yükləyin, bu sizə kifayət edəcək. Tək ki, cavablar həmişə sizin üzünüzü güldürsün, qənaət bəxş olsun. Və dediyim sujetimiz. Mən içəri keçdim, biraz söhbət etdik. Elnur müəllimlə Ramir müəllim sonra içəri daxil oldular. Elnur müəllim onunla bir xeyli söhbət etdi. Amma baxın, əsl psixoloqdur adam. Yerə əyləşdi, səbirlə dinlədi, dostlaşdı. Və sonda onun üçün ən doğru olanını bizə dedi. Ramir müəllim hüquqi tərəfləri yenə də bu insanlara izah etməyə çalışdı.
bilmirəm, süjetlərdə diqqətinizi çəkdi ya yox, bir məqam vardı ki, biz üçümüz də suskunluğa qərq olmuşduq. Bunlar hamısı təəssüfümüzdən irəli gəlirdi. Çox təəssüf. Çox təəssüf ki, uşaq üçün deyil, kim haqlıdır, kim qalib gələcək, kimin dediyi təsdiqini tapacaq davası gedirdi. Və gördüm ki, uşaq üçün bu qapıya gələn sadəcə bu üç nəfərdir. Həqiqətən deyil. Sadəcə biz idik. Qarşı tərəf gəldi, kim neçə yaşında ərə gedib, kim qarıyıb, kim qarımayıb, kimin atası neynədi, kimin anası neynədi. Bunları dedilər həmşəki mübahisələr. Bəli, məişət söhbətləri və mövzu bitdi. Mən həqiqətən də maşına oturub geri qayıdanda bir də dedim. Dedim, Elnur müəllim, mən çox təəssüf edirəm. Amma o dedi, mənə dedi ki, bu iş bir günlüklə alınan iş deyil. Buna bizə zaman lazım olacaq. Və süjeti təqdim edək. Reklam mı? Tamam, reklamlardan dönəndən sonra təqdim edək. TikTokda yığılan pulu mənimsəməkdə ittiham olunan şəxs ortalığa çıxdı. Bir şəxs tərəfindən aldanıldım. O, məşhur TikTok istifadəçisi Aydaşın iddialarına cavab verəcəkmi? Aydaşın anası studiyamıza gələrək nələr açıqlayacaq? Birazdan. Fasiləsində də gərgin anlar yaşanır və mənim diqqətimi Sənan Xankişiyevin Magiyaya ünvanladığı sual çəkdi. Çox yaxşı bir sual verdi. Sənan müəllim, istəyərdim bir də təkrar edəsiniz. Mən deyirəm, belə aqresiyayla necə bu uşağa baxacaq? Uşağı deyir ki, vermirlər, uşaq belə adi insanlarla danışanda belə aqresiv danışır. Biz ona görə bazar günü uşağın götürülməsinə israr eləmədik. Bəli. Bax, biz yolda söhbət gedirdik, Lala xanım. Bax, Sənəm doktorun dediyi məsələ vardı. Bəli. Biz həmin günü də lap deyək ki, hansısa bir formada zorla, güclə uşağı götürdük, verdik Magiyaya. O uşağın taleyi necə olacaq? Bugün Magiyanın anasının yaşadığı evdə o uşaq qalır. Bəli, ev, indi Allah belə şey edir də, ananın qaldığı ev budur. Ana qaldığı evdə bunu saxlayır. Ana o uşağı saxlamaq üçün o evə gəlməyib. O evdə sıçan da vardı. Vardı, bəli. O evdə şərait də yaxşı deyildi. Ancaq da vardı, pişik də vardı, amma evdə, gətirib öz yanında, böyük evi olacaqdı, böyük evdə saxlayardı. Ora fokuslanmayaq. Biz fokuslanaq ki, orada bir çox məsələlər vardı. Mən Magiyaya orada da izah elədik. Bizim şənbə bazar günü tədbirimiz vardı. Bazar günü tezdən yola çıxdıq və orada yerində məsələ ilə tanış olmaq məsələsi vardı. Və orada da mən sizə deyim ki, bu həyat bəlkə indi baxır bizə küçəcək, bahar deyəndə o deyir ki, məni həyat çağırın. Yəni, şəkillər vardı. Bir şəkil çəkdirdik, sağ olsun Ramin müəllim. İki dənə də onun öz çəkdiyi şəkilləri biz götürdük. Onlara da baxdınız mı? Biz o zaman, bəli, görüntüləri izləyək ki, danışaq düz deyir, Bahar dedikcə hirslənir və mənim ən çox incidən nə oldu? Deyirəm ki, Bahar, deyir ki, mən sənə deməmişəm mənə Bahar demə. Deyirəm ki, yaxşı, həyat. Niyə amma həyat? Bahar daha gözəl deyilmi? Mən baharda doğulmamışam, deyirəm, amma sən həmişə bahar kimi təravət. Sən mənə həyat de, deyirəm, niyə? Sən niyə həyat deməliyəm ki? İndi cavabı süjetdə var, izləyəcəksiniz və o cavab həqiqətən məni paramparça etdi. Rəsmi adı bahardan. Paramparça etdi. Adı bahardır uşaq. Niyə həyat? Və həqiqətən yenə də başıma şal saldım və dedim, çox təəssüf. Çox təəssüf ki, uşaqların beynini bu cür iğrənç fikirlərlə zəhərləyirlər. Burada artıq nənəsi də günahkardır, çünki onu zəhərləyən bu fikirlə Nuriyə xanımdır. Amma mən Sənan Xankişiyev dedim, uzaqlaşmamış bu barədə danışaq ki, mən sujetimi təqdim edə bilim. Türkiyədən gəldiniz, xoş gəldiniz, səfalar gətdiniz. Qardaş, Türkiyədə kongres keçirildi. Mən istəyirəm, biraz məlumat verəsiniz bizə. Biz o kongresə... Rəsimləri də təqdim edək. Bəli, biz qatıldıq ona. Orada bizim hocalarımızla bir yerdə, həm xəstəxanada, həm kursun özündə yəni çoxlu-çoxlu xəstələr gördük və inanıram ki, bu dəyərli məlumatları biz burada öz Azərbaycan pasiyentlarla bölüşəcəyik, onlara plastik əməliyyatlar edəcəyik, həmin bu Avropa dünya standartlara uyğun necə
bizim bu profesörümüz çıxış edirdi, göstərirdi. Yəni xırda vicdiləri, xırda hansı nüansları ki kitabda yazılmayıb, onları biz onlardan hamısını avqradıq götürdük. Bəli, onlarla cibi dolu gəldik. Allah qoysa bu texnikaları, tədaviləri bizim xəstələrə göstərəcəyik. Və onların nəticələri daha yüksək səviyyədə olacaq. İnşallah. Çənənin plastik cərrahiyyəsi. İnşallah. Çənənin plastik cərrahiyyəsi son zamanlarda xüsusilə ehtiyacı duyulur. Və məndən tez-tez sor, o sizdə həkim, o bizdəki həkim həqiqətən də bu işin mütəxəssisidir. Sənan Xankişiyevdir, dişdir, çənədir, implantdır. Nə düşünürsünüzsə, hər birinin cavabı məhz bu adamdadır. Yaxınlaşın, o sizə ömürlük zəmanət verərək implantlar əkir. Bunu hər həkim etmir. Bunu da deyim sizə. Deyirlər 5 il, 10 il, amma işinə əmin olduğu üçün ömürlük zəmanət deyir. Və gəldik çatdıq süjetə. Bir baxın, görün, biz nə çətinliklə içəri daxil olduq. Amma olduq. Demək ki, sevginin açmayacağı qapı yoxdur. Bu sevgi Baharın da qapısını açdı. İzləyək süjeti. Xatırlayırsınızsa, bir ay əvvəl Magiya verilişimizə müraciət edərək bildirmişdi ki, doğma anası qızını ona göstərmir. Və biz də qərara gəldik ki, Lalə Azərtaş və ekspertlərimizlə bərabər Qubaya yollanaq. Hazırda biz Qubadayıq. Gedək görək, ümumiyyətlə Nuriyə xanım həqiqətən mi balanı anadan ayırıb? Açarlar, hə? Bunlar pis adamlar deyirlər, axı. Niyə açmırlar ki? Bahar, ay mən səni gördüm, nə gözəlsən, gəl görüm bura. Nədir? Qoymursan? Heç ayıb deyil bəs, adam qonağı qapıdan qovar. Yox, siz məni duran daldırsınız, gəl, Nurə gəlməyəcək. Ay, Nurə yoxdur ki burada. Elnur əmidir. Heç Lalə xala aldadana oxşuyur. Nənə burdadır, nənədən soruş deyəcəksən, həyə. Nən gəlib də? Qızım, aç qapını, Lalə xala tək girir içəri. Gəl, aç. Qonaq gəlir. Birinci adam əl tutar. Ver, görüm əlini. Salamlaşaq. Ay, sağ ol. Sonra adamlar uşaqları maç eləyərlər. Ay, sağ ol. Sonra xala görən kimi soruşar ki, burana nə olub? Niyə bu vəziyyətdəsən sən, bütün yara? Mən Elnuru görəndən sonra üzümü qopartmış. Üzünü qopartmısan? Hə. Kimi görəndən sonra? Elnuru. Elnur kimdir? Atamdır, amma istəmirəm. Mən istəyirəm ki, sən ağıllı balı olasan, öz ananla yaşayasan. Yox, istəmirəm. Amma sən... Bircə dəfə ananın haqqıdır. Səni qucaqlasın. Yox, ba, mən səni necə qucaqlayıram? Bax, sən o qədər şirinsən ki, istəmirəm. Hə? Mən səni qucaq... Bircə dəfə bir danış, bir qo ana sənə... Bax, yox, bax, o günü qızım. Gördün məni. Qızım, bax. Daha bunu gəlmiş. Bax, qızım, sən mənə sual verirsən ki, bax, budur, anam gətirib, mənə sual vermə, anıya sual ver. Denə ki, ana... Mən demişəm, ona dün əllədir. O nə deyir? Deyir ki, onu aytaxalı eləyib, deyir. Amma onu aytaxalı eləməyib. Özü gətirib, atıb məni bura, baldırlarımı çıxartıb bir mayka şortikdən... Amma sən bunları balacaydın, hardan bilirsən? Sənə nə deyiblər, sən onu bilirsən. Adam anasına imkan verər, ana gələr, oturar, anıya sual verər. Amma mən onu evə bıraxmayacaq. Lab gəlsə də deyə hələ pəncərədə. Nənə mənə üçün çoxda çəpətənmə hazırlayıb ki, çıx get, mən özüm getmirəm. Nənə deyir ki, çıx get, aytaqalı deyir ki, çıx get, mən özüm getmirəm. Amma sən bir dəfə gedib anagildə yaşadın mı? Bəlkə orada sənin üçün daha yaxşı, məktəbinə daha yaxın, sənə daha, digər nənə də səni deyir sevir. Ki, hə. Qız nədə oxumaq nədə, onu ki, deyibəm. Qız nədir, oxumaq nədir? Kim onu, deyib onu? Onun Fəridə. Amma Fəridə gəlir mənə deyir ki, qoy mənim uşağım oxusun. Yox, yalan deyir. Sən oxumaq istəyirsən özün. Ay, sağ ol. Bunun üçün də neynirsən? Bunun üçün ananın yanında olursan. Yox, yox, gedirsən yox, məktəbə. Yaxşı, onda səndən belə danışırıq. Ana sənə suallar verir, cavab verirsən. Əgər inanmasan, ananı götürüb aparırıq, bir də bura gətirmirik. Biz də çıxıb gedirik, bir də sizə ana, gəlmirik. Ana kravatın altından. Kravatın altından niyə? Gizdən paç oynuyoruz. Uşaqlar İstəmir. Anaya hörmət etməlidir. İstəmir. Anladın mı, Bahar? Mənə Bahar demə, həyat. Həyat. Nənə bilirsən, niyə qoyub adda gir? Yəni ki, ikinci həyatdır, mən yaşayıram. Onu görürdük ki, mən də daha... Sənin nə yaşın var ikinci həyat yaşayasan? Gördünüzmü? Gördünüzmü cavabı?
Buyur. Çok böyük. Gördünüz mü? İndi hamınızı eşitmək istəyirəm. Mən bir dənə Maqiya xanıma müraciət eləmək istəyirəm. Bir dənə üzr istəyirəm. Amma səmimi, səbəbi bəlli olmasa belə, gələcəkdə istəyərdinizmi sizin uşağınız? Misal üçün, sizə indi siz göstərdiyiniz ananıza münasibəti sizə göstərsin. Hə ya yox? Nədən göstərir? Bəs başqalarına rəva bilmədiyinizi özünüz niyə eləyirsiniz? Sən nə eləyirsən anana? Ayqə, sən ananı itəlir, o da səni itəlir. Sən ananı sevmirsən, o da səni sevmir. Qarşılıqlıdır bu, həyat belədir. Etdiklərin görsən sənə qalır. İstəməlisən, necə ananı sevməmək olar? Mən başa düşmürəm. Nətər olur ya ananı sevməyim mən? Hər bir ananın analıq haqqı var. O haqqdır ki, səni dünyaya gətirib. Hər bir ananın analıq haqqı var. O səni dünyaya gətirib. O səni yedirdib. O sənə baxıb, sən özün öz başına gəlib bu boyda olmamısan ki, üzr istəyirəm, özün özümə baxmısan, özün özü gedir. Müəyyən yaşa qədər, bir dəqiqə xahiş edirəm, bir mənə diqqətlə qulaq as. Müəyyən yaşa qədər ana sənə baxıb, ana səni yedirdib, ana səni oxudub, ana sənə qulluq eləyib. Onun sənin üstündə haqqı var. Başa düşürsən, ananın haqqı var. Sən o haqqı itirmə. Tutam lap anın nəyəsə düz eləməyib, hansısa bir səhv eləyib. Sən onun o səhvini onun analığına görə bağışlamalısan ona. Çünki o anadır. Başa düşürsən, sən onu eləməsən, sabah sən onu öz evladından da görəcəksən. O qayıdacaq sənə mütləq və mütləq. Yadında saxla. Başa düşməlidir ki, sənin övladının ürəyinə gedən yol sənin ananın ürəyindən keçir. O uşaq o ananı sevir. Sən ananla barışmalısan ki, o ortada sizi barışdırsın, körpə olsun. Özü də o uşaq ayrı yolu yoxsaydı, o qalmazdı. Bir mənalı, ayrı yolun yoxdur. Ananın diqqətində yolu yoxdur. Özü də görür ki, siz təsir dairəsində müraciət edənlə qədər anan da, bacın Dilşad da sənə qarşı çox agresiv və düşmən mövqədə idi. Təsir dairəsində müəyyən prosedurlardan sonra biz orada onu gördük. Anan da, bacın Dilşad xanım da tamam dəyişib, sizə qarşı münasibəti istiləşib və sizə qarşı da ikisi də gəldi, barışmaq üçün qucaq açdılar. Mən şahid oldum. Biz, bu Layla xanım, hörmətli Elnur müəllim, mən, biz şahid olduq bunu. Amma siz o qucağa getmədiniz. Niyə? Sizdi, onlar hamısı yalandır. Siz onu edərdiniz, qoy biz o yalanı orada görərdik, Maqiya. Siz gördün mü? Subut elə bizə. Doğrunu sən edəydin, sən doğrusan mı? Layla xanım, mən belə başa düşürəm ki, mən belə başa düşdüm ki, sən bayaq dediyim kimi mübariz, fədakar ana deyilsən. Bu bir, bu sözümün üstündə dayanıram. Bir də ki, sən burada heç bir insana hörmət eləmirsən. Çünki buradakı insanlar... Bax, arxada iştirakçılar da danışırlar hətta, tamaşaçılar da izləyirlər. Sən əgər hörmət etmiş olsaydın, bu qədər sənə çəkilən əziyyəti yerə vurmazdın. Mən sənin yerində olsaydım əgər, mən sənin yerində olsaydım, Lalə xanımın əllərini öpərdim. Bir söz təşəkkür edirəm. Təşəkkür başqa bir şeydir. Ay qız, Lalə xanımın demirəm get əlini öp. Deyirəm ki, sən evladından ötürü bunu eləməlisən. Sən başa düşmürsən. Siz bir dənə uşağı qoymuşsunuz ortaya, oyuncağa çevirmişsiniz onu. Sən bilirsən nə qədər insanlar var. Elnur müəllimin qabuluna düşə bilir, düşmək istəyir, düşə bilmir. Elə bir ki, uşaq Namir müəllimin qabuluna. Amma onlar işini atıb səni üçün gedirlər. Maqiya, bax. Etmək lazım dördü, onların əzabını yedirdim, ben onu barışmayacaqdın sən. Maqiya, bax. Bax. Huzursan onsuz da. Necə indi burada bu qədər ekspertlər qarşısında dediyim dedikdir deyib, getməyəcəm deyirsən ha. Uşağın da eynən elə deyir, mən ona getməyəcəm. Eynəsidir, Maqiyanın eynəsidir. Getməsin. Getməsin, olsun, eybi yoxdur. Amma mən həyatda olmayanda bahara səsləndirirəm. Maqiya. Onda peşman olacaq. Layla xanım. Yox, bura niyə gəlmirsən? Maqiya. Bax, Layla xanım, gör necə əsəb keçirir sənin balan üçün. Mən həqiqətən əsəb keçirirəm. Sənin anan həyatda olmayanda sən peşman olmayacaqsan. Xeyr. Ay, dədə var. Necə yəni? Onunla barışası deyiləm. Ay, dədə barışma. Bax, o zaman Bahar da peşman olmayacaq. Necə ki, sən peşman olmayacaqsan, Bahar da peşman olmayacaq. Sizi psixoloji yardım üçün təklif etsəm, psixoloji yardıma gedərsinizmi? Xeyr. Niyə? Dirşada lazımdır, mənə yox, xeyr, mənim. Mən sizin üçün təklif edirəm bunu. Biz istəyirik ki, siz bir psixoloji yardım alasın, sonra mərhələlər davam edəsin. Mətanət, mətanət. Mətanət, özünə bir dənə yardım lazımdır. Sana yardım lazımdır, cəman sana köməkli eləyir. Özün yardıma sonra bana. Burada Elxanın anasını
Dilşat vardı. Geldin dedin ki necə yani oğludur. Hatırlayırsan mı? Ev üstünde qırıldılar. Ev üstünde qırğın idi. Ne oldu? O gün gelmedin. Kadın dünyadan köçdü. O ana. O ana. O ana zulümler içinde dünyadan köçdü. Kadın bacı Elxana dediğini bir daha yeritmək için kadının nəşin evinden götürülməsinə belə icazə vermədi. Day sözüm yoxdur mən. Dünyanın axırına gəldim. Yuduzdurub dərhal gizli yolla dəfn etdilər ki oğul anayla vidalaşmasın. Lale xanım, o bacına eynə şey gəlir. Lale xanım. Eynə gözlüyün. Bugün ne kadar ki heç olmasa Nuriye hayattadır. Heç olmasa yardım etmək istəyirik ki bu hadisə bir də təkrarlanmasın. Bugün Elxan gəlir timsah gözyaşı tökür. Sonra da efirdən sonra mənə deyir ki Lale xanım sən çıxartmışdın məni ora pisləməyə. Yox ay Elxan təşəkkür eləməyə çıxartmışdım. Allah köməyin olsun ki ananla küsülü getdin. Lale xanım, hətta keçən dəfə dedim, bacıları da ismarış göndərir, deyirəm bağışlayın, mən demişdim yedinizə də ayıb olsun, mən çox səhv etmişəm, çox, çox da yedinizə də ar olsun burada. Ar olsun, bəli. Elxan dünən gəlir mənə, yenə deyir ki, ananı deyir bastırdıq, gəldi, bacımdan o biri qardaşlarım axşam danışıb gülürdülər. İndi gəlsin özünə deyəcəm. Bir gün bura saqqallı gəlməklə deyil ki, özü də təraş olunub, gəlib oturub məndən yenə ev istəməyə. Çox təəssüf ki... Lale xanım, siz ev də paylayırsınız. Necə? Siz ev də paylayırsınız. Övbəyə mi yazılmaq istəyirsən? Yazılarsa sıra biraz uzundur. Ümumiyyətlə, ataların misalıdır. Davalı yerdə ot bitmir. Bunu... Yazıq Lale. Bu bir. İkincisi də ki, nə qədər intrigalar olacaq, o evdə... Kimsə gərək ölsün ki, ondan sonra hamının havası alınsın. Ama baxın, ama baxın, o belə sakitləşmir. Deyirəm, anan dünyasını dəyişsin, peşman olacaqsan mı? Yox deyir. Magiya, mən neçə aydır səni tanıyıram, üç fraza işlədirsən. Uşaqla bağlı heç nə. Dilşad özü bilər, Dilşadın adını, atamın adını çəkməyin, mən anamla barışmayacağım. Sən bir kəlmə demədin ki, mən uşağıma... Qovuşmaq üçün hansı addımı atım? Dilşad ölsün, anam belə oldu, atamın adını çəkməsin. Və salam, uşaq qalıb belə. Mən heç inanlaya bilmirəm, qızım, sən nə istədiyinin fərqində deyilsən. Bizim hər günümüz bir dəqiqə deyilsən, psixolog istəmirəm. Mənim özüm, hətta Lalənin özü, psixiyatr ayrıdır, psixolog ayrıdır. Hər birimizin psixologu, Elnur müəllim kimi insana... Kimsə sizi xəstə demir. Xəstə ayrı şeydir. İhtiyacı var. Bəzən elə bir problemimiz olur ki, psixolog bizə yol göstərir. Sənsə imtina edirsən onunla. Gördünüz mü siz? Baxdınız o. Baxdınız ora. Gördünüz Lale xanım sizin qızınıza neçə dəfə yad bir insandır. Görün qızınızdan necə xoş münasibət qurdu. Gördünüz mü onu? Sizə qarşı öyrədilməyib müəllim. İndi siz görəcəksiniz. Elnur müəllim necə münasibət qurdu uşaqla. Sən edə bilərsən. Etmirsən axı. Gedirsən qırğın, dava, ana, bacı qoymursan, nəsil. Köhnə işlərin hamısını tökürsən, məsələ dəli tapın. Lale xanım, bu adam anasından, bacısından qisas almaq üçün çıxıb bura. Bir məqsədi var. Uşaq lazımdır. Anam işləyir, qadın özü mənə deyir ki, mən 3 gün işləyirəm, daha doğrusu 3 gün evdəyəm, 1 gün gecə növbəsində oluram. Uşaq da tək qalır evdə. Sənin qızın o siçanlı pişikli ayıb deyil ha. Yoxudur, nə etsin? Onun şəraiti odur. Ama şişli evdə qorxaraq yaşayır. Bir şərit asıblar. Orada var, mən onu deyəcəm. Bacısı rəhmətli Fəridə xanım edib. Bugün qızın qoymur. Şərit asıblar. Şəritdə dəmir var. Şəriti vururlar ki, dəmir qorxsa əgər, dəmir tak-tak-tak eləsin, bunlar səsə gəlsinlər. Bu uşaq bu vəziyyətdə yaşayır. Amma sən burada hər şeyi atmısan qırağa, kim günahkardır, kimsə, mən burada heç kimin qoluna qandal vurmuram, bala. Günahkarı axtarmıram, çıxış yolu axtarıram. Keçmişdə də bir məntiq ola, dərt yarda. Anam 25 yaşında niyərə gedir? Ən ağırı da odur ki, olan uşağa olur. Anam, bu keçmişi deyir ki, öncə özü başladı. Atamın adını çəkməsin. Atam bir sənin atandı. O birisinin də atasıdır da. Niyə çəkirsən adamın adını? Dilşadın da atasıdır, sənin də atandı. Ananın da keçmiş əridir. Haqqı yoxdur, ərin adını çəksin. Heyy, ananın əridir, sonra bunun atasıdır. Mənim adımı hallandırmasın deyir orada. O, onlar arasında olan məsələ, siz qarışmayın. Ay Magiya, sən məni öldürəcəksəni,
sən atanın vəkilisən burada. Biz sənin evladın üçün burada bu qədər mübarizə aparır. Atan deyib adımı çəkməsin, qoymuram. Atanı istəyirsən, ged atanı yanında. Onda belə çıxır ki, bunu da atası yönləndirir. Mən artıq onu istəyirəm. Sizi də atan yönləndirir onda. Necə yəni, yox? Sən deyirsən ki, onları nənəsi yönləndirir. Çünki bu məsələ çox su aparacaq. Baş ağrıdır. 2-3 ay əvvəl bu məsələ eyni çevir tatı vur tatı. Maqe, sən 2 ay əvvəl də dediyin sözləri deyir də təkrar. Qışda dediyin sözü yüzü yaya gedirik. Eyni şey, eyni fikirdəsə. İnan ki, sən verərəm buna görə. Amma ortadakı uşaq var. Uşağı istəmir ananı. Heç bir halda, amma biz yardım etməliyik. Heç olmasa. Amma uşağın yaşayış şəraiti və uşağın psixologiyası yerində deyil. Anlayırsınız mı? Mən sona saxlayıram Elnur müəllimin deyəcəklər. Elnur müəllimin qabağında uşaq foto çəkir. Elnur müəllim ona nə qədər deyir ki, evdə kimi çəkək, evə kimi əlavə edək, hava necə olsun, indi özü danışacaq, mən danışmaq istəmirəm. Uşağın ona cavabları onu belə məyus edir. Lale xan, bir də söz deyim. Buyurun. Bax, mənə maraqlıdır ki, bu qaynanası bayaqdan siz danışırsınız, nəsə danışır. Siz nə danışırsınız orada? Nəsə narazı danışır, xanıma nəsə deyir. Siz nə deyirsiniz? Onların məqsədi nədirsə mən sizə deyim. Uğurluyum uşaqla onu aparmışdı. Qayıtıb anasına söz deyib, qayıtıb mənim yanıma gəlib deyənə ərinin yanına. Hətta üçüncü ərə də onu verirdi. Allahıma and olsun, onların dərdi odur. Qayıtıb evinə gəlib deyənə. Başqa yollara gidmir ki bu insan. Lale xan, mən düşünürəm burada həmin xanımın təsiri var. Fəridə xanım. Təsiri var. 100%. Siz niyə qarışırsınız bu məsələyə? Mikrofonu götürün. 100%-dir. Mikrofonu götürün, sizə bir sual verəcək. Nurə, nə qədər var reklam fasiləsində? Siz istəyirsiniz Maqiyə barışsın anası ilə, bacısı ilə? Mən üzüm gitmişəm, 100 dəfə üzüm gitmişəm, o arvad barışmır. Yo, yo, sual belə qoyulur. İstəyirsiniz barışsın. Evəli burada qabağı olsam. Gəldi də, o xanım bura gəldi. Çox qəşəy, mədəni surətdə gəldi. Ona yaxınlaşdı. Necə mənim anam mənə gəlsin, mən itəliyim anamı. Elə şey olur. Mən niyə barışmadınız? Getmişdiniz. Yox, siz içəridə. Siz böyülü eləməliydiniz orada. Ay, Firəngiz deyib gəldi üstümə. Nə dedim ki? Yaşıçsınız da, Firəngiz. Bazar günü oradaydı. Siz həyətə girdiniz axı. Firəngiz deyirdi ki, adama iki ad qoysunlar. Yox, bazar günü həyətə də girdi. Sizin maşallah hamınızın iki adı var. Maqiya, Fəridə xanım. O adları oxuyur, bizdə iki ad yoxdur. Bizdə iki ad yoxdur. Mən ilk dəfə eşidirəm ki, adama Firəngiz deyirlərsə, pis adamsan deməkdir. Valla, nə yaxşı Firəngizlər var. Firəngiz istəməyən anam bura gəlməz. Belə şeyim olar, deyir Firəngiz dedi, deməli pis. Görmə. Yox, düz deyirsiniz, bəli. O deyir ki, mən ona qorxuram. Fəridə xan, bir saniyə deyim. Bir saniyə söz deyim. Siz qarışmayın. Əgər, Maqiya, sən ananla barışmaq istəmirsənsə, sən evladı istəmirsən. Valla, istəyirsən, nə istəyirsən elə. Bu mənim son fikrim deyil. Belə danışaq. Zeynəbin analığı zəng edir. Daha sonra biz əsas məsələ Elnur müəllimin sücretini təqdim edəcəyik və həqiqətən hər kəs dəhşətə gələcək uşağın çəkdiyi rəsimdən. Nə çəkir, Elnur müəllimə nə verir və Elnur müəllim bunu necə qiymətləndirir? Bütün bunlar reklam fasiləsindən dərhal sonra. Hansı qərara gəlinəcək sonda bilmirəm. Barışıq dediyimiz dava şavayla əldə olunmur. Barışıq dediyimiz üçün səbir, bir az el dilində desə, altdan almaq, bir az güzəşdə getmək, bütün bunlar lazımdır. Bütün çəkiliş var da, YouTube kanalına qoyun. Lap orada bütün proseslər ki, var da, indi efirdə və yeni yerlər kəsdə. Bəli. Bütün qoyun, hər şey ortadaydı da. Fəridə xanım həyətə də girmişdi. Bəli. Tam görünürdü orada. Hamısı, hamısı. Kim razıdır barışığa, kim razıdır. Hamısı. İndi digər sujeti. Məsədənin büyükləri də mənə deyib ki, Muxtar müəllimin yanına getirəm, sən müəllimin yanına getirəm. Dedim, hər istəyirsən getir, mən hazıram, ancaq gəlmədim. Fəridə xan, bu uğurdu. Siz amma orada, kənddə biz görüşəndə, bu sözləri mənə demirdiniz. Hazır olan kimi mənə məlumat verin. Mən ikinizdən də orada söhbət elədim. Siz bunu demirdiniz. Xoş aldı ki, bunu bugün deyirsiniz ki, mən barışıq istəyirəm. Ancaq o barışan deyil.
Bakıda istəyir. O artıq sonraki məsələdir. O da deyir ki, barışacağım, o barışan deyil. Gəlin, yaxşı, bununla bağlı bir qədər sonra yenə danışarıq. Amma mən az öncə demişdim ki, Zeynəlibin analığı olan Gülnar xanım bizimlə birbaşa bağlantıda olacaq. Hal-hazırda əməkdaşlarımız zəng edir və hazır olan kimi mən alo deyəcəm. Nazlı xanım, indi mənə bir gəncəli xanım yaxınlaşdı. Biz onun problemi barədə gələn günlərdə danışacağıq, amma darıxdım gəncə üçün. Bəli. Biraz da sizə həsəd apardım, çünki bir neçə gün sonra siz gəncədə olacaqsınız. 8 aprel tarixində. İnşallah yenə də gəncədə olacaq. Həm köhnə pasientlərimizlə görüşürük, çünki artıq mən neçə ildir ora gedirəm. Bəli. Artıq 4 ildir, 5 ildir daimi xəstələrimiz var, izlədiyimiz. Siroz xəstələrimiz var, qaraciyər yağlanması xəstələrimiz var, mədə bağırsaq xəstəliklərlə bağlı müraciət edən pasientlər var. İnşallah aprelin 8-i yenə Gəncədə olacaq. Yeni xəstələrimiz çox yazılıbdır. Ramazan ayıdır. Ramazan ayı olmasına baxmayaraq, mədə bağırsaq şikayətlərlə müraciət edənlər yenə də çoxdur. Bəlkə də bu Noruz bayramından sonraya... Amma əslində onların da diqqət etməli olduğu məqamlar var. Elə bununla bağlı da sizə yaxınlaşa bilərlər. Nazlı xanım, mən çox üzr istəyirəm. Biz sabahdan növbəti pul yığımına başlayacaq. Söhbət yenə də qaraciyər sirozundan gələcək. Ümumiyyətlə, çoxdur qaraciyər sirozu ilə bağlı bizə müraciət edənlər. Nə edək ki, proses sakitcə baş verir. Amma istənilən halda bu özünü biruzə verməlidir. Biz nə zaman həyəcan təbili çalaq ki, qaraciyərimizdə vəziyyət o qədər də ürək açan deyildir. Bu qorxulu diaqnoz, qaraciyər sirozu diaqnozu çox ciddi diaqnozdur. Bunun ciddiyyətini artıq buradakı proseslərdən görürük ki, transplantasiya son əlacdır. Lakin bu mərhələyə kimi fibrotik mərhələdə, fibrozun birinci, ikinci, üçüncü mərhələsində biz bunu geri qaytara bilirik. İlkin mərhələlərdə heç bir əlamət vermir, amma yenə də ümumi yorğunluq, halsızlıq, iştahsızlıq, dəridə səbəbsiz qaşınmalar, sidiyin rənginin tüntləşməsi, nəcisin rənginin açılması, gözün sklerasının rənginin arada tüntləşməsi, saralması. Yəni, bu qarşı tərəfdən də görülə bilir ki, dərin elə bir rəngi saralıbdır. Mütləq həkimə müraciət eləsinlər. Və qaraciyər lal olqan olduğu üçün siroz mərhələsi tam sakit. O vaxt gəlirlər ki, qarında artıq 10 litr, 12 litr, valaq sırağa gün bir xəstəmizdən 15 litr qarına su boşaltdıq hələ də qalmışdı. Yəni, insan çox çətin vəziyyət, nəfəs ala bilmir, uşaq ağciyərlərə qalxır su. Amma heç bir əlamət vermədən bu proseslərə gəlib çıxa bilir. Ümumiyyətlə, bu deyilən əlamətləri... Rutin kontrollar mütləq. Özünüzdə hiss edirsinizsə, biz buradan gəncələrə müraciət edirik. Bu deməkdir ki, sadəcə gəncələ. Ətraf bölgələrimiz var, xanlar var, Şəmkir var, Yevlax var, Mingəçevir var. Bəli, o zonada, Göygöldür, o zonada olan insanlar mütləq yaxınlaşa bilərlər Nazlı xanıma. Amma studiyaya girdiyim ilk dəqiqədən mən hələ bilmirəm, tanış deyiləm, kim olduğunu bilmirəm. Sadəcə studiyamızda qonaqdır. Amma nədir sizin problem? Qaraciyər, bax, rəngi mənə dedi ki... Rəngi mənə dedi ki, adamda problem var, çünki adamın rəngi qaradır. Ya təsadüfi qanaxmalarla gəlir, qida borusu qanamalarından gəlir. Məsələn, dişində yuyanda qanaxmalar, bu da bir çağırışdır, trombositlərin düşməyini göstərir. Yəni, o zaman da təcili həkimə müraciət eləsin. Tamam, biz sizinlə danışacaq, yaxşımı sonra? Sadəcə sizin, dedi ki, rəng dəyişikliyi, girəndən sizin rənginiz mənim diqqətimi... Mən düşündüm ki, bəli, elə qara ciyərdə olacaq, doğruymuş. Tamam, biz sizlə danışarıq, sizə də yardım etməyə çalışarıq burada. Amma bir alo deyim artıq Gülnar xanıma. Gülnar xanım. Tamam, gözləyirəm. Salam Gülnar xanım. Salam Lalə xanım, necəsiniz? Sağ olun, biz yaxşıyıq. Siz bizə deyin görək, Zeynəb necədir? Zeynəb şükür Allaha yaxşıdır. Hər bir şey yaxşıdır. Mən prostitutçu ora zəng eləməyimin səbəbi odur ki, daimi sabir olaraq çox yalan məlumatlar verir efirdə. Səs verin studiyaya. Yəni, Zeynəbin özdən qaçmaq səbəbi belə götürək ki, iki daimi və gəlin bazıların tərəfindən evdən qaçırılıb. Yəni, mən o pütevdə şirniyyat pişirərkən mən telefonuma zəng gəlib, Zeynəb açıb və danışıb. Danışıqda da səs yazmasında da, yəni ki, siz özünüzdə başa düşərsiniz ki, Zeynəbi orada necə toladırlar. Mən Zeynəbə nələr öyrədirlər. Yəni, bu faktdir ki, mənim gözümün şahidi olmuşam ki, Zeynəbi məktəbdən gətirərkən Sabir və Solmaz, daisi və gəlin bakısı mənim dalım da yüzünə Zeynəbi necə toladırdılar. Ki, Zeynəb, biz məhkəməyə çıxacaq, biz polisə düşəcəyik,
sən izah elənənin. Biz bu yani, səsləri, biz bu səsləri sabah təqdim edəcəyik. Amma heç kim heç kimi səni polisə verəcəm deyə təhdid etməz əlində səbəb olmadan. Kimsə kimsəni təhqir etməz. Bax, burada deyirlər ki, şiddət göstərirsiniz uşağa. Ona görə onlar Xeyr, Lalə xanım. Yəni sizə bir şey də etiraf edim ki, yəni bu faktiki olan özündən də soruşa bilərsiniz. Mən o uşağa şiddət göstərirəmsə, mənim yoldaşım Rusiyadan gələndə onlar deyən kimi yoldaşım Rusiyaya getmişdi və uşağı onlara həval vermişdi ki, yəni məktəb zəhərindən ki, yəni mənim uşağım orada məktəbə getdi. Yoldaşım gələndən sonra bizi qonaq çağırdı. Şəxsən İzafə xalası Sadəm dayıyanın bütün ailəsi olaraq bizi qonaq çağırdı. Yaxşı, onda mən o uşağa şiddət göstərdirdimsə və yaxud da döyürdümsə, söyürdümsə, yəni onu mənə deyə bilərdilər. Və yəni çəkib bir qırağa deyə bilərdilər ki, biz sizə uşaq vermirik. Yaxşı, Gülnar xanım, Gülnar xanım, eşidirsinizmi məni? Əgər bunların heç biri yoxdursa, nəyə görə mart ayının 18-də uşaq polis bölməsində olub? Bəli, onu da sizə deyim, Lalə xanım. Yəni, mənim uşağıma zəng gəlib telefonuma. Sağ iki tərəfdən və yaxud yəni bazı tərəfdən uşağım dolduruşa gəlib. Uşağımı doldurublar. Yəni, sən evdən qaç ki, bizim səbəbimiz olsun ki, deyək ki, evdəki Zeynəbi döyürlər, incidirlər, işgəncə verirlər, Zeynəb evdən qaçıb deyə. Budur səbəb ki, yəni uşağı doldurublar. Yəni, danışıqdan doldurublar. Mən orada sizdə səs yazmanı da xahiş edirəm, sizlərindən qulaq asasınız. Orada başa düşəsiniz. Qulaq asacaq da, amma 6-cı sinifdə oxuyan uşağın heç bir şiddət görmədən, hər şey çox yaxşı olduğu halda dolduruşla qaçacağına mən də inanmıram bir az. Bax, bunu da deyim. Yox, uşaq bilirsən, o tərəfə çox meyilli uşaqdır. Uşaq hər bir sözü eşidir və onların sözü ilə gedir. Bəs niyə meyillidir? Ay günlar, bizə niyə meyillidir bacı? Mən hələ bacı deyirəm sənə. Sırağa gündə məktəbdən gedəndə deyirəm, apar günlar bacı, apar bacı. Sən məni yolda tutub dartışdırmaq. Yalan demə, dartışdırmadım. Mən Zeynəbi tutdum ki, Zeynəb, başıva dönüm, dayı qurban gəlmişik, ha, qorxma. Sən dedin ki, Sabir, mənlik deyil, nicatdan yapışır. Mən sizin uşağınıza hava ityalı yedizdirmişəm. Siz mənim adımı elə qoymuşsunuz. Bəs məktəb direktoru niyə qoymadı ki, Zeynəb mənlə görüşsün? O, məktəb təlim-tərbiyə işlər üzrə direktor Mavinəsi. Niyə qoymadı məni Zeynəblə görüşsün? Sən nəfəs yangılı evdə niyə qaçdın gəldin məktəbə? Sizin səbəbiniz nədir ki, Zeynəbi mənlə görüşdürmürsünüz? Sən ona getmişdin ki, uşağı örgədəsən, düzünü deyir. Zeynəb özü zəng edib. Mənim telefonumda zəngin səsi var. Yoldaşımın nömrəsinə zəng edib Zeynəb. Gün var, gözəl bacı. Mən səni evimə qəbul elədim, sənə bacı dedim mən. Amma Gülnar xanım, onlar... Lala xanım, mən bir dənə sual olacaq. Elnur müəllimə sualı olacaq, Gülnar. Bir dənə söz deyim. Gülnar xanım, bir dənə sualım var. Sabir, sualım sənədir, Gülnar xanıma deyil. Bax, Sabir, söhbət sənin rəhmətə gedən bacının uşağından gedir, düzdürmü? Gülnar xanım, sənin bacının uşağının analığı hesab olunur. Sadə bir məntiq var da, bayaqdan danışırsınız, mən sizə qulaq asıram, indi Gülnar xanım xəttə qoşuldu. Gülnar xanım yeri gələndə indi gəlib ailə qurub uşaq vardı. Əgər o sizin bacınızın uşağına baxmaq istəməsəydi, deyərdi, gəlin götürün, mənim işim də rahat olsun. Düzdür mü? Götür, apar, saxla, mən öz uşaqlarımı saxlayıram. Bu, belə deyək də, indi el diliyinə yad uşaqdır. Bu adam bu uşağı vermirsə, deməli, baxmaq istəyir də. Siz, mən bu şeyləri, yox, bir deyək, mən bunları oxudum. Məktubu da oxudum, şeirləri də oxudum. Mən də onu fikirləşirəm ki, o uşağa, konkret Zeynəbə təsirlər var. Bu ögey anadır, düzdür mü? Deyərdi ki, gəl uşağı götürün, gedin saxlayın da balam. Niyə mən bundan əziyyət çəkim? Elnur bəy, bir məqam da var. Az öncə danışığında bilirsiniz ki... Yox, verər də sizə. Elnur bəyim, sürətli danışanda... İndi baxın, ikinci bir sual. Sürətli danışmaq istəyərlər. Çox şey olduğu kimi deyir. Amma Gülnarı az öncə eşitdiniz. Dedi ki, mənim uşağıma zəng edirlər. Hətta bu formada. Məncə bu məsələdə Sabir Gildə nəyisə doğru demirlər. Onlara göstərdiyiniz, elədiyim zəngi göstərib, atmayıblar zəngi. Siz orada deyə bilərsiniz mi ki, mən sizin uşağınıza işgəncə verirəm, döyürəm. Bəli. Döyürəmsə, məni siz iki gün evinizdə qonaq eləyib, niyə görə məni yaxşıdırsınız evinizdə? Gülnar, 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 Göyçaydan Firuzə bibinin səs yazısı var ki, Gülnar deyir, Zeynəb deyir ki, mənim nəvələrimə,
Günlər deyir məni oxla ilə döyürdü. Buradan gedəndə deyir gözünün yaşını lobya kimi tökürdü. Həmən Firuzə xalanı da qoşun efendim, nəvələrini də qoşun elə. Firuzə xala, Firuzə xala 70 yaş var, səs yaxşı. Sabir, pis birisi. Gəlib məni yatırdıb da. Hətta deyiblər qaldı. O nə vaxt olub? Sabir, pis birisi olsa bacı deyərsənmi yenə də ona? Evində qonaq edərsənmi? 18-ci ildə, 18-ci ilin mart ayının 10-unda. Sabir, Gülnar xanımın marağı nədir sizə uşaq vermir? Yox, bunu bir dəfə mənə deyirəm. Onların uşağı bizə verməməsinin səbəbi müəllim, mən ona təklif elədim ki, ilk gündən Nicat, mənim bacımın o uşağının 100 manatın gedək bankda kodaşdıraq, pul Zeynəbin adına yığılsın. Aha. Mən də kömək eləyirəm, hətta həmişə də kömək eləmişəm. Bir dəqiqə, bir dəqiqə, qoy indi hər şey açılacaq burada. Onu mən heç vaxt səhv eləyərəm, qələt eləyərəm, bağışını üzr istəyirəm ki, mən deyərəm ki, mən ölənə qədər mən bacımın balasının yanındayam. Dedim gedək banka bunu açdıraq, kod Zeynəbin adına yığılsın. Dedi, yox, eləmirəm. Aha. Hətta Nicat Moskvaya gedəndə Zeynəbi apardı Günlar. Dedi ki, Sabir, Zeynəbin kartı qalsın Günlarda. Dedim, mən kartını indirəm, mən kart lazımdır. Yox, indi əgər o 100 manata görədirsə və sən də uşaq istəyənsənsə, imtina elə o 100 manatdan. Eləyirəm, bax, bazımın ruhuna and olsun, eləyirəm o 100 manatdan imtina, mənə... götürsün Günlar xəstəsini ona. Yox, onu mənə, mənə deyəndə cəmaata izah elə ki, bunun uşağı niyə vermir? Günlər, niyə istədin sən məndən 100 manatı Göyçayda olanda? Anam Zeynəb üçün necə olubdu? Bir onu Allah bilir, bir də çonur kətdəsi. Sənə dedim ki, sən mən. Sənə dedim Günlər, qulaq as, o sözlərdən çox. Sənə mən dedim ki, Günlər, səni mən daşı bastım bağrıma, sənin uranənin yerinə qızım hesab elədim ki, mənim balama baxacaqsan. Sənə bu yerəcəm dedim ki, yetimin başına çıxacaqsan. Günlər, Zeynəb bir ki, mənim pulumu 5 ay almadılar, xala belə qaldılar ona. Amma mənə 2 manata bir dənə kubka şəpi aldılar, o da yalandı. Günlər xanım, mən sizi studiyaya dəvət etsəm... Zeynəbin bütün paltarlarım biz alır. Sabir müəllim, Günlər xanım gələcək studiyaya. Elnur müəllim gələcəyinizi deyir, haqlı olduğunuzu düşünür. Sizi sabah studiyaya dəvət edirəm, yaxşı mı? Zeynəbi də gətirsin, zəhmət olmasın. Yoldaşım gəlsin, məlumat verərəm. Danışın, gəlsən Zeynəbi də gətirin, biz sabah yenə bu mövzuya toxunacaq. Gəlsəniz, çox yaxşı olar. Salih xanım, mənim bir günahım olsa, mən ya etirə qoşulmaram, ya bir şey eləyəm. Məhz ona görə də günahınız yoxdursa, gəlin bura üzbəyiz, burada bəzi məsələlər var. Gəlin bura, eğer alnınız açıqdırsa, heç bir sizin günahınız yoxdursa, bax, gəlin burada alnı açıq, sözünüzü deyin. Zeynəbi gətirməyin, özünüz gəlin. Mən bilmirəm, siz Zeynəb niyə gətirsin? Zeynəb gəlməsin, özü gəlsin. Mən bilmirəm, siz ümumiyyətlə bugünə kimi təsir dairəsini izləmişsiniz ya yox, amma bura ilk gələn haqlı deyil. Burada haqlı olan haqlı çıxır. Ona görə də, yəni ilk gəliblər deyə haqlı deyil, haqlılar demək deyil. Siz sabah gəlin bura. Sizə bir sual verim. İzafə xalaya bir sualım var. İzafə xala, mən sizə gedəndə, qapıdan içəri girəndə siz məni qucaqladınız, dediniz Nuranə əvəzisən. Mən Nicatın yanında Gülnar yox, Nuranəni görürəm. Siz də onu deyiniz ki, Nicat Rusiyaya gedəndə Zeynəb bizə etiraf edib ki, atam məni döyür, anam məni döyür. Siz həmən vaxtda mənə Nuranənin adını verəndə deyərdim ki, ay Gülnar, sən Zeynəbi döyürsən, incidirsən, sən mənim bu yadigar balama niyə belə işkəncə verirsən? Ay, Zeynəb bizə heç nə demirdi, Zeynəbi qorxuzursan. Təzə gəlmiş. Təzə gəlmiş. Təzə bardağın Gülnar xanım, Gülnar xanım, siz yoldaşınızla danışın. Sən onları pişağımdan keçirəmsə, mən bir balama həssət qalım. Siz yoldaşınızla danışın. Burada ekspertlər əmindir ki, siz gələcəksiniz. Biz sizi sabah burada gözləyirik. Telefonu kəsək, çünki davam etməliyik. 5 manatdan ötürük. Onu deyib ki, nənə ayın 20-si gələndə. Nənə, mənə summatı pul lazımdır. Mənə pul vermirlər. Demişəm, mən sənə pul verərəm. Təzə ildə aparmış yonu ki, yenə uşağı görmək üçün aparırıq, hər bayramda aparırıq görmək üçün. Çıxardımışam gecə, yatıb gəlinə vermişim. Bayramda deyildi, Elnurun oğlunun ad günündə idi, fevralın 10-də. Siz görə bilirsiniz uşağı gedəndə.
Gedib qapısından gətiririk. Gəlin belə danışaq. Gəlin belə danışaq. Biz sabah gözləyək Gülnar gəlsin. Və hər şeyi burada üzbə üz danışaq. Çünki bir tərəfin danışığı ilə olmur. Digər tərəf də gəlsin. Sabahı gözləyək ona görə də. Və biz artıq süjetimizi təqdim edəcəyik. Elnur müəllimin Baharla danışığını. Amma tamam, aydındır. Amma süjetdən öncə qısaca dostlarımız haqqında tez-tez məlumat vermək istəyirəm. Bizim dostlardan biri Padlers uşaq bezləridir. Tam güvənilirdir, etibarlıdır. Çünki məhsul ekoloji təmiz məhsuldur. Körpənin dərisində qızartı qaşınma yaratmır. Alo deyirsiniz. Biz uşaq bezlərini onlayn sifariş etsəniz qapınıza gətirir və çatdırılma pulu almırıq, həm də hədiyələr veririk. Hal-hazırda 8-9-10-cu sinifdə oxuyan şagirdlərin də nəzərinə çatdırmaq istəyirik ki, Zəfər kursları 2022-2023-cü tədris ili üçün ali məktəblərə hazırlığı Azərbaycan və Rus bölmələri üzrə qeydiyyata başlayıb. Qeydiyyat aprel ayının 30-una qədər davam edəcək, amma 10 aprelə qədər qeydiyyatdan keçənlərə 40% endirim ediləcək. Baku Medika Plaza Sonsuzluq Mərkəzi Cəlaləddin Örnək, onun bütün komandası sonsuzluqla mübarizə aparır. Sonsuzluq müalicəsi üçün gələn pasientlərə həkimin qəbulunu və müayinəsini ödənişsiz edir. Unutmayın, olmadı olmayacaq demək deyil, inanın təkrar yoxlayın deyirlər. Günay Əliyeva isə uşaqlarda miopiyanın kontrolu və inkişafını dayandırmaq üçün Amerikada təsdiqlənmiş ortokeratoloji linzaları Bakıya gətirib. Bilirsiniz, özü də Amerikadadır, yaxın günlərdə gələcək və gözlə bağlı istənilən müraciəti ona edə bilərsiniz. Günel Ümid isə uşaq sinir metabolik xəstəliklər uzmanımızdır. Epilepsiya, autizm spektr pozğunluğu, əqli gerilik, nikt inkişafının geriliyi və digər nevroloji xəstəliklərin laborator və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını və təbii ki, müalicəsini də həyata keçirir. Quba sakinlərinin nəzərinə 9 aprel tarixində referans klinikasının Quba filialında Rövşən Həsənov pasientlərini qəbul edəcək. Zob xəstəlikləri, düyünlərin müalicəsi, şəkərli diabet, hamiləlik şəkəri, hipofiz vəzi xəstəlikləri, piylənmə artıq çəki, kişi qadın sonsuzluğu və s. kimi problemlərlə bağlı Rövşən Həsənova müraciət edə bilərsiniz. Gəncəllərin nəzərinə isə çatdıraq ki, gastroenterolog, hepatolog Nazlı Qasımova 8 aprel tarixində Gəncədə Beslab klinikasında qəbul həyata keçirəcək. Mədə bağırsaq, öt kisəsi xəstəlikləri, mədə altı vəz, hepatit virusları, qaraciyər sirozundan əziyyət çəkənlər Gəncədə Nazlı xanımın görüşünə tələsə bilərlər. Sanlab laboratoriyasına təşəkkür edirik. Burada 5000-dən çox müxtəlif tipli laboratuvar analizlərin cavabları dəqiqliklə əldə edilir və Sanlab laboratoriyasında bütün test nəticələri keyfiyyətə nəzarət departamenti uzman həkimlər tərəfindən yoxlanıldıqdan sonra pasientlərə təqdim edilir. Analizlərin cavabını almaq üçün yenidən laboratoriyaya getməyə ehtiyac olmur. Sanlab mobil tətbiqindən asanlıqla cavabları əldə etmiş olursunuz. Tibb üzrə fəlsəfə doktoru, cərrah endokrinoloq Azər Hümmətov tərəfindən isə qalxana bənzər vəz, qalxana bənzər ətraf vəzi xəstəliklərinin müayinə, müalicəsi, cərrahiyyəsi, digər endokrin vəzlərin və bütün tiroid xəstəliklərinin diaqnostikası və həm də müalicəsi aparılır. Amerika ağız implantoloqlarının fəxri diplomatı doktor Sənan Xankişiyevin xidmətləri isə bunlardır. Çənə cərrahiyyəsi, diş əyriliyinin, çənə qüsurlarının breket müalicəsi ilə bərpası, diş ətinin cərrahiyyəsi, dodaqların plastikası, həmçinin də implantlara 30% endirim elan edir. Artıq çəkidən və piylənmədən əziyyət çəkənlər isə Avrasiya Hospitalının bariatrik cərrahı tibb üzrə fəlsəfə doktoru Habil Qafarova müraciət edə bilərlər. 45-50 dəqiqəlik əməliyyatla artıq çəkidən xilas olun. Narınç Rüstəmova isə autizm şiddətinin ölçülməsi testini Azərbaycana gətirib ilk dəfə olaraq və yalnız bu məkanda dəqiqliklə uşağınızda autizmin olub-olmaması sizə deyilir və bundan sonraki mərhələdə autizm varsa mərkəzin peşəkar mütəxəssisləri tərəfindən xüsusi aparat və proqramlarla uşağınız autizm bəlasından da beləliklə xilas olmuş olur. Bütün sponsorlara təşəkkür edirik və minnətdaram. Və süjetimiz hazırdır mı? Amma Elnur müəllim, mən düşünürəm ki, kəsib atmaq asandır. Mən mətanətin bu yanaşmasını da anlayıram. Çünki baxır və kənardan görür ki, bizim mübarizəmiz faydasız ola bilər. Çünki qarşısında oturanlara baxır bunu deyir, amma təbii ki, onun da ürəyi yuxadır. Burada bir körpədən söhbət gedir. Mən bilirəm öz işimin gərgin qrafikini də, sizin də. Amma yenə deyirəm ki, məncə biz bir dəfə də getməliyik. Gedərik. Biz o sujeti, sonra fikrimi mən bildirim. Tamam. Çünki orada bizim üçün biraz məsələlər vardı ki, o zaman sujetdən sonra danışaq bu barədə. Biz Qubaya gedək, amma bizdən öncə Qubaya gedən olacaq. Valla. Fəridə xanımgildən gedək oraya. Biz o uşaq üçün 10 dəfə də gedərəm, 100 dəfə də gedərəm. Yetər ki, nəticəyə varaq. Bizi də aparın ki, bəlkə bizim də bir təsirimiz oldu. Kim istəsə qoşula bilər bizə. Bazar günü getməyin də, bazar günü seyir.
serialımızın çekilişi. Ama başka gündə biz axı çalışdığımız için. Mən gedərəm, eybi yox. Siz burada veriliş apararsınız. Özüm gedib həll edərəm. Amma bizdən öncə Qubaya gedən olacaq. O bizim Rövşən həkimdir. Qubada sakin, Quba sakinlərini məhz referansın Quba filialında qəbul edəcək. Mən istəyirəm həm xəstələrinə səslənmiş olsun, həm də təbii ki, şəkər. O, bir ara hətta artıq belə bir sözlə deyirdilər ki, şəkər olmayana pis baxırlar. Yəni, insanların əksəriyyəti şəkər idi. İndi də bugün, bəli, bax, onunla mübarizə üsulundan hələ Ramazan aydır, nələrə diqqət etməlidir bu kimi xəstələr, sizə eşidək. Xüsusən diabetlərə vaxt ayırmaq istəyirəm ki, yəni şəkər bu daha çox 90-cı illərdən artmağa başladı. Çünki hazır qidalar insanların həyat tərzinin dəyişməsinlə daha çox bunun artımı büruzə verdi. Xüsusi kimlər şəkərdə, kimlərdə şəkərdən şübhələnməliyik? Ağız quruluğu olanlarda, çəki itirənlərdə, çoxlu su içib, tez-tez sidiyə çıxanlarda. Çəki alanları da əlavə eləyək ora, deyilmi? Başdan çəki alıb, amma kontrolsuz şəkər olanda əsasən arıqlama başlayır. Çünki mən tez-tez qorxuzurlar ki, çox kilo alırsan, axırda şəkər olacaqsan. Çəki tək başına risk faktorudur. Yəni, şəkər, gələcəkdə şəkər olması ilə bağlı. Gecələri sidiyə çıxmaqda bu kimi şikayətlər olanlar bir glukoza, yəni qanda bir şəkərə baxılması yetərlidir bizim üçün. Onların səviyyəsinə görə də diaqnozumuzu qoyuruq. Şəkərdirmi, şəkərə meyillilikdirmi? Çünki meyilliliyin qarşısını alıb müalicə eləyə bilirik, geriyə döndərə bilirik, amma şəkərə keçməsin. Keçdisə bu iş geriyə dönməyən bir proses. Artıq uzun illər müalicə lazım olacaq. Amma bu şəkər oldum da hər şeydə əlim üzüm yox. Siz bilirsiniz, biz rahatçılıq veririk xəstələrimizə. Yəni, müalicədə də düzgün taktika, düzgün həyat tərzi keçirlərsə, o da müalicə olur. Röşəməm, sadəcə onu bilmirəm, həm də bilirəm ki, bizim ortaq bir tanışımız var, Qoşqar. Onun anasında da şəkəri xeyli aşağı salmışsınız. Ona görə mən bu qədər əminliklə deyirəm insanlara ki, problem varsa Röşən Əsəvə mütləq müraciət edə bilərsiniz. Və Qubada Elnur müəllimin baharla söhbəti. Ay Allah, indi küsərək məndən. Həyatla söhbəti. Gücünlə barışmışıq. Biz gəlmişik ki, bax, öyrənək ki, sən məktəbə gedirsən, gedmirsən. Vay, mən əni öyrə gələməni. Qoymurlar. Nə deyib qoymurlar, balam? Deyir ki, qızda doğmaqla da, onu da məktəbdə deyib. Sonra müəllimlər mənə deyib ki, gəlib burada tərbiyyəsi sözlər danışır. Sən özün məktəbə gedmək istəyirsən mi? Hə. Aha, dəftər kitabın varmı? Hə. Haradadır? Deyib. Yaxşı, bu neçədir? Bu, 5 üstə gəl 2. Üstə gəl? Üstə gəl 3. Bərabərdir? Bərabərdir 7. Vur, Ali, bura. Çak gələ. Aferin sənə. Mən bu oyuncağı istəyirəm. Sən bunları harada öyrənmişsən? Hələ evdən ənə öyrətin mənə. Məktəbə gitmək lazımdır. Sən belə savadın var. Sən böyüyəndə kim olmaq istəyirsən? Məlim. Aynura kimdir? Anam, mən onu istəmirəm. Haçan görürsən onu? Bir neçə gün onlar üstündən görmüşəm. Emin kəlim gələndə mənə aldatdılar ki, onlar burada yoxdur. Hı-hı. Sonra mən bir də biri gördüm ki, Aynura gəlir, mən qaçıb gəlib girdim evə. Gə bir şəkil çəkəyim mi? Çəkə bilirsən, gətir çək. Evdə sənsən, bir dənə də pişiydi. Başqa kimsə var evdə? Yoxdur. Hədiyə verərsən mi o şəkili? Niyə? Şəkili. Gitmirəm, mən heç yerəm. Otardı. Tamam. Sağ ol.
Bəli. Dostluq və Magiya, sonda getmirəm qutardım. Can, Lalıçka, çox sağ ol. Magiya, burada oturub ağlamaqla nəsə əldə edə bilirsən? Sənə qurban, mən o uşağa yazığım gəldi, bilirsən? O uşaq əsəbindən ətini didir. Bu nə deməkdir? Mən ətimi didib qoymuşam, qanadıram. Amma sən... eyni zamanda cəsarətlidir ya. Gördünüz necə salam verdi? Yox. Sanki əsgər. Elnur müəllimə bir daha belə deyək də, həqiqətən aşıq oldum. Necə yanaşır uşağa, necə gözəl. Onu sən eləməlisən. Mən, Lalə və yaxud da digərləri yox. Sən düşmüsən, bacım belə, anam belə, atam belə, qaynanam belə. Əlində keçəlim. Əsas hədəfdən yayınlıq. Sən uşağa sevgi göstərmirsən. Son 3 dəqiqəmiz var. Xahiş edirəm, Elnur müəllim şəkillə bağlı. Şübhəsiz, orada şəkildə ev şəklidir. Və evi də rəngli çəkib, iki rəng çəkib, sonra burada baca çəkib. Və burada yağış yağır, burada güldü, piləkəndi adlarını, bu da yoldur. Demək, deyir, ağıl-ağıldan üstün olar. Bu şəklə yorum vermişdik. Mən Türkiyədən bizim Mehmet Engin Dəniz profesor buradaydı və Türkiyədəki hocalarla da danışdı. Uşağın depresiyada olduğu ortaya çıxdı. Çünki uşaq yanında bir insanın olmadığını göstərdi. Və eyni zamanda bir pişik evdə sıçan da vardı. O həm də tənhalığı göstərirdi. Baca evdəki mübahisələrin çıxış yolunaqda, çünki evdə söz-söhbət olur. Magiya olmamışda böyük ehtimalla nənə ilə o biri qızın söz-söhbəti çıxır. Və eyni zamanda magiya gedəndə də söz-söhbətlər olur və uşağın davranış pozuntusu var və onun isterik fonda görürsünüz, ağlayır, sonra gülür, adekvat olmayan davranışları var. Yəni, uşağın durumu hal-hazırda yaxşı deyil. Yəni, bugün üçün, düzdür, uşaq 7 yaşa uyğun olaraq hələ məktəbə gedməyib, müəyyən yazmaq, oxumaq bacarıqları var. O bir müddətdən sonra o da itə bilər. Elnur müəllim, bir də əsas məsələ, biz də uşaq vaxtı çəkəndə, məsələn, mənim yadımdadır, belə edirdik, günəş çəkirdik, amma o yağış çəkir. Yox, biz sağ olsun, Ramin müəllim 2 dənə də əlavə şəkil götürmüşdük. Biz buna da, burada da eyni ilə, baxın, yağış yağır. Və eyni zamanda burada bir özəllik var. Burada nədir? Bəzi adamların adlarını yazıb, indi nənədir, həyatın özünü. Burada bir maşın var, hamısını dartır, aparır. Uşaq niyə yağır? Qurtulma. Çünki daimi uşaq özünün depresiyada olması və günəş yoxdur, yağışın olması da daim orada söz-söhbətlər var, daim mübahisələr var. Və o mübahisələr, yəni də deyirəm, magiya arasında və eyni zamanda onlar arasında olur. Biz nə edə bilərik, Lala xanım? Bizim işimiz onu getirib anasına vermək deyildi. Və tamaşaçılar da görürlər magiyanın hal-hazır ki, durumunu. Burada bəli, orada bir-iki dəfə də gedmək lazımdırsa, gedəcək. Uşağın durumu yaxşı deyil. O evdə uşaq təhlükə altındadır. Çünki nənə həm işdə olur, uşaq çox vaxtı evdə tək olur. Gecə özdə tək qalır. Və hər anda istənilən hadisə də baş verə bilər. Yandın ola bilər. Mən bunu da adamın üstündə Allah var. Nənə uşaqla özünün, belə deyək də, imkanları çərçivəsində məşğul olub. O onu edib, yəni onun qaldığı evdə orada qalıbdır. Magiyaya görə ora gəlməyib. Yəni də o fikir. Bir də həyat qeyd elədi ki, onların bir xalası rəhmətə gedib. Fəridə. O uşaq üzərində zəhməti olub. Çünki yazıb oxumağı o xanımına öyrədib. Fəridə müəllim olub. Allah o dünyasını versin ki, o uşağa zaman ayırıb. Və bugün, Magiya, söhbət sənin uşağından gedirsə, sənin uşağının durumu, psixoloji durumu yerindədir və onun o qışqırıb bağırmağı da bu konkret davranış pozuntusudur. Sabah başqa problemlərə yol aça bilər ki, siz ana isəm, barış isəm, barışma, o uşağı doğru istiqamətə gətirmək çox çətin olacaq. Ona görə də bizim zamanımız azdır. Və o uşağı bugün sənin özünə vermək olmaz. Mən demirəm, nənədən laf götürdük. O uşaq bir müddət ayrı bir yerdə qalmalıdır. O uşaq rehabilitasiya görməlidir. O uşaq psixolog da işləməlidir ondan, pedagog da işləməlidir. Uşaq özündə gələndən sonra çox rahatlıqla sən öz durumunda qayda qoyulmalıdır. Ondan sonra uşağı vermək olar. Yəni, bugün mən düz başa düşün, mən Lala xanıma orada da dediyim, yolda da danışdıq biz bu haqda. Yəni, məqsəd bu idi. Bugün, inanın, magiyaya uşaq vermək olmaz. Elnur mənim. Məsələ düzdür. Bir tərəfdən anadan uşağı ayırmazlar. Ancaq əmin olun, əgər söhbət magiya və nənədən söhbət gedirsə, uşaq nənənin yanında
daha yaxşı durumdadır. Nəinki ora versək, orada daha da pisləşəcək. Ola bilər ki, ya. Ola bilər ki. Çox üzr istəyirəm. Biz verilişi yekunlaşdırmaq məcburiyyətindəyik. Elnur müəllim həyəcan təbili çaldı. Uşağın vəziyyəti yaxşı deyil. Bu vəziyyətdə uşaq anaya verilə bilməz. Mən belə başa düşdüm ki, bu bugünün sabahın həll olunacaq işi deyil. Zaman biz yenə də əlbiririk. Bəli, hər gün itiririk. Amma anlamadım. Siz mənə bir də deyin, ölüdür yoxsa diri? Necə? Bunu mənə deyin. Ölüdür. Diridir. Necə yəni ölüdür, diridir?